Kutsal Masum Bey, necesiz? Selam Bey, Rüstem Bey. Selam. Aziz dostlar, bugün Akşamınız hayır. akşam seyir. Bugün verişin adı Qafqazdakı siyasi prosesler bize hara aparır ve qulağımız Nazım Cəfərsoy, Qafsamın sədri mahalı. Buyurun Nazım Bey, siz de salamlayın onu. O bizi izleyenleri. Ve bir müddət sonra da sizin Ha, sözünüzü alacağım. hörmətli izləyicilər və dinləyicilər, hörmətli izləyicilər və dinləyicilər, hamınızı salamlayıram. Axşamınız xeyir olsun. Vaxt ayırıb bizi izləməyə gəldiyiniz için çok teşekkür ederim. Ümid edirəm, peşman olmazsınız verilişin sonunda. Ben deyirəm ki, uğruna geçer verişimiz. Ben Nazım Bey, ümumiyyətlə gəlin bu en son baş veren hadiselerden meselemize başlayaq. Yani olanlardan bu ister Amerika'da olan bu hadiseler, ister de hal-hazırda en son gördüğümüz Rusya'da olan hadiseler. İcazəsizlə Rusya'dan başlamaq istəyərdim. Yani dünəndən Gəlin, artıq buyurun. Rusya'da artıq 160 şəhərdə artıq dayı çatıb. Kütləvi sürətdə aksiyalar təşkil olunur Navalny'nin həbsi ilə əleyhinə olaraq və maraqlısı burasındadır ki, cavab olaraq Navalny hətta arvad da həbs olundu. Hətta buraxıldı, buraxılmadı, ondan xəbərim yoxdur, amma yəni çox qəribə bir cavab addım oldu və sonradan artıq Amerika hərbi gəmisinin Qara Dənizə girməsinin şahidi olduq. Bir sıra atışmalar oldu onların Xarici İşlər Naziri ilə və səfirlilər arasında. Ümumiyyətlə bu prosesler hakkında ne diyebilirim? Yani niye birdenbire məhz bu ərəfədə partlayış oldu? Sırf Joe Biden seçilenden sonra yani bu yani onun ilk adımı mıydı? Yani bu kadar tez mi başladı bu hadiseler yoksa necə? Bilirsiniz, məsələnin mən səsim yəqin ki problemsiz gəlir də Evet. izləyicilərimizə. Evet. Rüstəm Bey, sesim problemsiz gəlir də. Bilirsiniz, Rusiyada baş verən hadisələri 3 temel istiqamətdə qiymətləndirmək mümkündür. Bir, Rusiyanın daxili dinamikləri. İkincisi, Rusiya qlobal münasibətlər sistemi, yəni beynəlxalq model, yəni beynəlxalq dinamiklərin bu prosesdəki rolu, öncəsi, indiki və gələcəkdə ki rolu. Üçüncüsü de Rusya'da baş veren hadiselerin Rusya'nın regional siyasetine, konkret olarak Kafkaz'a ve spesifik olarak Azerbaycan'a tesirleri. Ben meselelerini 3 temel kontekste tahlil etmekten yanayım. Dolayısıyla birinci hisseden başlayalım. Rusya'nın daxili dinamikleri. Rusya'nın daxili dinamiklerine bakan da burada 3 mühim məqam öne çıkır. Bu məqamlardan biri Rusya'nın çok objektif sebeplerden de birincisi, Rusya daxilinde çok ciddi sosyo-iqtisadi problemlerin derinleşmesi ve idare etme mexanizmasının bu problemlerin hallinde getirdikçe daha çok yetersiz kaldığının ortaya çıkması. Bu birinci məqamıdır. Bunun müxtəlif iqtisadi səbəbləri var, inzibati səbəbləri var, siyasi səbəbləri var, ama ümumi mənzərə budur ki, istər iqtisadi baxımdan buna, istər korrupsiyalaşmış inzibati mexanizmadan bəhs edə bilərik, siyasi inzibati mexanizmadan bəhs edə bilərik, iqtisadi mənada şeydən bəhs edə bilərik, neftin qiymətlərinin getdikcə azalması və azalmanın öz büdcəsinin çox böyük bir hissəsini neftdən əldə edən Rusiyadakı bu problemdən, Rusiyanın büdcəsinə vurduğu zərərlərdən bəhs eləmək olar. Üçüncüsü, bu prosesin qeyri-effektiv. Bu birinci siyasi sistemin mahiyyətindən qaynaqlanan və obyektiv olaraq qiymətləndirilə biləcəyimiz istiqamət ondan ibarət ki, problemlər, sosial-iqtisadi problemlər böyüyür və bu sosial-iqtisadi problemlərin böyüdüyü bir mühitdə sistem, siyasi sistem, inzibati sistem bunu həll eləməkdə çox yetərsiz qalır. Bu tez-tez özünü artıq pensiyalarla bağlı məsələdə göstərir. Xüsusən pandemiya dövründə, çünki pandemiya dövrünün en önemli xarakteristik özelliklerinden ikisi var. Bir, mövcud normal sistemin ya da pis, yaxşı qurulan sistemin devam etmesi, bu dünyanın her bir yerinde
pandemiya bunu dayandırdı. Burada artık kim devreye girir? O daxili gücü, sistemin potensialı və effektiv idarə etməsi. Bu Rusiyada bu sistemin daxili gücü, yəni məsələn Amerikada böyük dövlət çox böyük investisiya qoydu, həm xalqın sosial ehtiyaclarını qarşılamaq üçün pandemi ilə mübarizə çərçivəsində, həm də iqtisadi təşəbbüslərin dəstəklənməsi mənasında çox ciddi iqtisadi maliyyətlər qoydu. Avropa İttifaqı da eyni şəkildə, hətta Çin özü də, kimlər ki? Ancaq Rusiyada bu yetəri dərəcədə olmadı. Həm effektiv mübarizə baxımından pandemi ilə mübarizə, həm bunun iqtisadi zərərlərinin qarşılanması ilə bağlı bunlar olmadı. Bu birinci məqam. Rusiyadakı bu proseslərin daxili motivləri içərisində birinci məqam sistemin qarşılaşdığı sosio-iqtisadi və pandemi ilə də daha dərinləşən problemlərə lazımi effektiv cavabı verənməsi. Bu təbii ki, xalqdan narazılığı artırdı. İkincisi, bu iqtidarı nə edə bilməzlərdir? İkinci səbəb ondan ibarətdir ki, effektiv müxalifət yoxudur ki, bu sosio-iqtisadi problemlərin həllində həm siyasi sistemi, hakimiyyəti təzyiq altına ala bilsin, həm də bu problemlərin həllinə daha uyğun modellər ortaya qoysun və sistem içərisində bunu həll eləmə imkanı ortaya çıxarsın. Məsələn, Kremlin təzyiq vasitəsi olaraq, ya bu xalq hərəkatları ilə, ya da parlamentdəki fəallıqları ilə tam tərsi sistem içərisindəki müxalifət, sistem daxili müxalifət deyəcəyimiz, müxalifət də bu problemi həll eləyə bilmədi. Yəni, effektiv olmadı. Zyuganov, kimi nəzərdə tuturam? Zyuganov, Jirinovski, ondan sonra və müxtəlif bu cür sistem daxilində müxalifət kimi görülən, müxalifətliyinlə bağlı da ciddi sual işarətlər olan və ciddiliklə bağlı müxalifət olan bu ikinci şey. Bu iki problemlə paralel olaraq. Bu artıq sistem daxilindəki bu iki məqam xalqın sistemə yönəlik tələblərinin artmasına, ancaq bu tələblərin həllinə yönəlik də effektiv idarə etmənin və ya sistem daxili həllin olmamasına yönəldi. Tam bu ortamda artıq üçüncü məqam devriyə girdi. Artıq bu üçüncü məqam daxili siyasətdə. Üçüncü məqam artıq Rusiyada son 20 ildə, son 20-25 ildə yetişən siyasi, hətta siyasi təbəqədir. Bu gənc təbəqədir. Bunlar, düşünün, Putin özü 20 ildə hakimiyyətdədir. 2000-ci ildən indənə qədər 21 ildə hakimiyyətdədir. Artıq 2000-ci ildə anadan olanlar artıq 3 ildə seçicidirlər. Artıq ehtiyacları var, gəncdirlər, çox ciddi bir təbəqəni təmsil edirlər. Artıq bunun daha da genişlə də bilərik. 10 yaşında olan şeylər vardır, 99-da, 90-cı illərdə anadan olanlar da artıq 30 yaşının üzərində. Dolayısıyla bunlar da cəmiyyətin nisbətən daha təcrübəli, Amma eyni zamanda çox ciddi tələbləri olan, eyni zamanda çox ciddi siyasi şuur və dünya görüşünə sahib olan təbəqələrdir. Dolayısıyla Rus cəmiyyətinin təbəqələri də artıq nə iqtidardan, nə də sistem daxili müxalifətdən bu artan problemlərə bir reaksiya, bir effektiv təsir görməyincə artıq sistem xarici müxalifət, müxalifətə yönəlik, yəni yeni bir axtarışlar içərisində gidir. Bu axtarışlar içərisində Navalnı uyğun bir variant oldu. Çünki Navalnı son 10-12 ildir özünün fəaliyyətləri ilə, xüsusən xalqın əsas problemlərinə odaqlanan, ki, bunlar içərisində korrupsiya, ondan sonra və sistemə sərt tənqidlər, həm iqtidarına, həm müxarifətinə sərt tənqidlər, sistemin toxunmaz adamı hesab edilən insanlara, müdafiə nazirinə, baş nazirə, ən sonunda prezidentə doğrudan və ümumiyyətlə sistemin tamamına meydan oxuyan reaksiyalar göstərməsi, ki, Medvedevin oğurlu ilə bağlı bundan təxminən 2 il qabaq hesabat yayınlamışdı. Ondan 3-4 il qabaq Şoygu ilə bağlı, müdafiə naziri ilə bağlı və digər şeylərlə bağlı. Ən sonda bilirsiniz ki, bu gələndən sonra Putinin ilə bağlı yaradı. Dolayısıyla bu məsələ yayınlandı, Putinin sarayı ilə bağlı korrupsiya məsələsi. Dolayısıyla daxili siyasətdən vəziyyət yetişmişdi artıq ki, bir reaksiya olsun. Və bunun da öz işarələrini də Rusiya artıq göstərməyə başlamışdır. Birinci bu, bələdiyyə seçkilərində, yəni meriyyə seçkilərində, yerli icraçı orqanlara işləyir. Xüsusən siyasi fəallığın olduğu Moskvada və Petersburgda bu müxalifət ağıllı səs vermə metodu ilə, yəni o da nədir? Hakimiyyətə qarşı olan ən güclü namizəd kimdirsə gedin ona səs verir. Məsələn, Moskvada kimdirsə ona. Bu proses özü içərisində ciddi bir
şey yarattı, dinamika yarattı. Bunlar Rusiyanın daxili siyasetinin dinamikleriydi ortaya çıkan. Burada tabi spekülasiya var, son dövrlerde bu iddia ortaya atılır ki, buna konspirasiya nəzəriyyəsi de deyilir ki, Navalny sistemin biraz da büyüttüğü, biraz da önünü açtığı şəxs kimi baxırlar. Hatta bazı konspiratif düşüncelerde bunu şeyle de esaslandırırlar. Ki bu zəhərlənmə hadisəsi belə, ondan sonra güya quramadı filandı, müəyyən mənada aslında məqsəd o deyil filan. Bu cür konspirasiyalarda, xüsusən konservativ çevrələrdə çox səsləndirilir ki, Navalny Kremlin proyekti deyil filandı filan, bu hadisələr olmayana qədər, zəhərlənmə olmayana qədər çox yayılmışdı. İndi bu təbii ki çox azalıb, belə bir vəziyyət yaranıbdır. Bu Rusiya daxilindəki dördüncü amilə, bir dənə amil əlavə olunubdur daxilində, o da budur. Putin sonrası üçün siyasi mübarizəni davam etdirəcək. Putin bilirsiniz 2018-ci ildə seçilmişdi. 2024-də vaxtı qutaracaqdı. Artıq Putin sonrası üçün kim namizəd olacaq? Rusiyanın gələcəyi necə olacaq? Bununla bağlı siyasi mübarizə gedirdi. Bu mübarizə iktidar daxilində çox maraqlı bir kompozisiyanı meydana gətirdi. Nə idi o kompozisiya? 2000-ci ilin yanvar ayında xatırlayırsınızsa, Rusiya siyasətini izləyənlərin çox böyük çoxundu və ümumiyyətlə dünyanın geri qalanında sürpriz bir hadisə baş verdi. Medvedev hökumətin istifası gelip Medvedev'in istifasını alıp Medvedev'i istifaya göndərdi. Halbuki Putin'dən sonra ən ciddi prestijli olan və hətta gələcək üçün də iddialı olan Putin'in də vaxtı ilə prezidentliyə əmanət etdiyi figurdur. Bu çox gözlənilməz oldu. Bu müxtəlif manipulasiyaları bərabərində gətirdi ki, Putin sonrasına ciddi hazırlıq gedir Kremlin içərisində. Ümumiyyətlə, Rusiyadakı elitaların, iqtidar elitaları içərisində. Bunlar arasındakı mübarizənin nəticəsidir. Hətta bunu belə də xarakterizə eləməyə başladılar ki, o dövrdə 2000-ci il tam başında belə xarakterizə eləməyə başladılar. Putinə qarşı saray çevrilişi olacağıdır. Putin əngəllədi. Yayınlara baxırsınız, bunu çox ekstrem, marjinal kimi görünən intellektuallar da deyirdilər. Müəyyən siyasilər də deyirdilər. Rəsmi olaraq da buna Kremlin'den heç bir cavab da gəlmirdi. Ki Medvedev və tərəfdarları, bunlar liberal qanatlılar nisbətən dırnaq arasında, qərbə daha açıq nisbətən liberal. Bunlar istəyirdilər ki, Putini daha tərəfsiz hala gətirib, hakimiyyəti gücləndirib hökuməti. Onun üzərindən iş görsünlər və Putin Mişutin hakimiyyəti başnaziri eləyərək bu planı pozdu. Ancaq planı pozmaqla qalmadı, hakimiyyət daxilindəki mübarizəni daha da yumuşatmaq üçün parlamentə iki böyük həmlə elədi. Parlament seçkilərin, parlamentin imkanlarını genişlədəcək, ondan sonra bir konstitusiya dəyişikliyi elədi. Bu konstitusiya dəyişikliyi 200-dən çox müddəası vardı, amma 3 dənəsi çox kritik idi. Bir, parlamentin, hökumətin qurulmasındakı rolunu artırdı. Baş nazirin icra edici orqandakı imkanlarını artırdı, gücləndirirdi. Üçüncüsü də və ən kritiklərindən biriydi, bəncə birincisi idi. Özünün təkrar 2024-də prezident ola bilməsinə imkan yarayacaq düzənləyişə həyata keçirdi. Əslində bunun birinci məqsədi hakimiyyət daxilindəki güc mübarizəsində, Putin sonrası üçün güc mübarizəsində 2024-də prezident gərginləşməkdir ki, daha doğrusu gərginliyi azaltmaq üçün dayanın. Mən hələ 2024-dən sonra da buradayam. Bu qədər bir-birinizi, hakimiyyət daxilində bir-birinizi hətta mənə saray çevrilişi eləyəcək addımları atmaqdan da uzaq durun. Bu proses sakin bir şəkildə davam eləyəcək. 2024-də qədər, bu üç şey kritik idi. Dolayısıyla hakimiyyət daxilindəki siyasi mübarizə də getdikcə artmaya başladı. Hətta bu proseslərin Navalny'nin zəhərlənməsindən tutun, müəyyən Rusiyada belə marjinal fikirlər var, Navalny'nin zəhərlənməsindən tutun, bu siyasi proseslərin bu qədər gərginləşməsini Putin'ə qarşı çevrilişin növbəti mərhələsi, küçə mərhələsi olaraq xarakteriz edənlər də var. Bunu sabotaj edib Putin'in özünü həm cəmiyyətin gözündə, həm də xaricin gözündə, qərbin gözündə diskredit edib, yəni imidsiz, imizini pozub, daha da gücü sağlığa getirmek isteyenler de var. Bu yorumda var. Dolayısıyla baktığımız zaman daxili siyasette bir vəziyet yetişmişti. Bu işin daxili istiqaməti. Bir de işin xarici istiqaməti var. Xarici istiqamətində Rusya ile Qərb arasında
Əslində Kürdistandan etibarən gedərək gərginləşməyə başlayan, gərginləşməyə başlayan, Ukrayna ilə zirviyə çıxan çox ciddi bir gərginlik sahəsi var. Xüsusən Amerikalılarla Ruslar arasında bu Obama dövründə də özün kəskin göstərdi xüsusilə. Bu Ukrayna səbəbinə Rusiyaya çox ciddi sanksiyaların tətbiq edilməsi, Rusiyanın həm Ukraynanı da Kırım'ın işgal edilməsi və Donbasda Qarabağ, Ukrayna Qarabağı yaratması. Həm də Gürcüstanın daxilində və digər post-sovet coğrafiyasında, hətta məsələn Venezuela'da belə Amerika'ya meydan oxuyacaq həmlələrdə bulunması Amerika'da xüsusi narahatçılıq yaratdı. Amma Trump'ın gəlişi bunu biraz zəiflətdi, ancaq ortadan qaldırmadı. Trump dönemində də Amerikan administrasiyasında və Amerikan xarici siyaset bürokratiyasında, təhlükəsizlik bürokrasında, Pentagonda çox ciddi güclər vardı ki, bunlar Rusiyaya qarşı sərt politikalardan yana idilər. Ki, xatırlayın, sadəcə Venezuela dedil, Suriyada, İraqda, Misirdə, Aralıq dənizi hövzəsində Amerikaya müəyyən həmlələr, Amerikaların həmləsinə müəyyən həmlələrlə qarşı verir. Sadəcə post-sovet coğrafiyası da oldu. Bu, Amerikalıları təbii ki, qərbi çox ciddi şəkildə narahat elədi. Eyni zamanda Amerikalıların, Avropalıların arasını da Almaniya ilə və Fransa ilə qurduğu münasibətlərlə Rusiya pozmağa çalışırdı. Plus, Avropa Birliyinin içərisindəki bütün radikal güclərə də Rus kəşfiyyatının mali dəstək verib onları da Avropa Birliyini çatıdacaq irkçi, ondan sonra Avropa Birliyinin sarsıdıcı kampaniyalarını dəstəkləyirdi müəyyən mənada. Bundan bağlı çox ciddi raporlar var ki, Ruslar necə Avropa Birliyindəki başda İngiltər olmağının radikal qüvvələri necə final maliyyətləşdirirlər, onlar necə dəstəkləyirlər, istər sosial media üzərindən, istərsə başqa şeylər üzərindən bu şey oldu. Trump'ın seçilməsi prosesində Rusiyanın iştirakı ilə bağlı iddialar və bu iddiaların da müəyyən bir həqiqət payının olmağı Amerikan milli təhlükəsizlik anlayışına ciddi narahatçılıq yaratdı. Xüsusən demokratlarda ki, görün Rusiya nə dərəcədə effektiv hala gəlib ki, artıq bizdəki seçkilərə də müdaxilə etmə potensialına sahibdir. Bu Rusiya yönəlik təhdidi algıladı. O dediyim daxili siyasət, eyni zamanda bu xarici siyasət konteksti, ikisi bir araya gəlincə bugün baş verən o yetişmiş hadisələr baş verdi. Yəni, burada təbii ki, Biden seçildikdən sonra bu hadisələr olduğunu demək istəmirəm. Sadəcə Bidenin seçilməsi bu sürəcə Rusiyanın içərisindəki daxili dinamiklərlə üst-üstə düşdü. Plus buna katalizator olan bir hadisə vardı. Navalny'nin zəhərlənməsi və zəhərlənməsindən sonra çox doğru bir zamanla mənim özü açısından Almaniyadan Moskviyaya gəlməyə seçməsi. Çünki o gəlməsi Bidenin artıq seçildiyinin kəsinləşməsi və səhv eləmirəmsə elə andişməsi ilə paralel düşdü. Burasıyla bu proseslər bir arada yetişmiş vəziyyət vardı. Beynəlxalq mühit buna uyğunlaşdı, uyğunudu. Bu hadisə baş verdi. İndi təbii ki, konspirativ olaraq Biden gəldi, Rusiya qarışdı deyilə bilər, amma yetişmiş bir prosesin nəticəsi ilə bu məsələ ortaya çıxdı. Bu ikinci istiqamət. İndi istəyirsiniz Azərbaycanla bağlı hissəsini indi danışaq çox, ya da ki biraz sonra danışaq necə məsləhətdir? Yox, bir dəqiqə bir şey olacağım ki, belə görürəm ki, problemlərimiz olub. Çox sağ olsun bizim internetimiz. Və çox ciddi donmalar gedir hal-hazırda canlı yayımda. Çox güman ki, əgər razısa canlı yayımı dayandırıb şeyə keçəcəm, çəkilişə, bunu çəkib sonradan özümüzü qoyaq. Sıra paylaşaq. Yayınlara baxırsınız, bunu çok ekstrem manada kimi görürler. Üç istəyirəm. Məndə problem olmur, görünür. Canlı, başqaları baxa bilir. Heç bir cavab da gəlmədi. Yox. Ki, Medvedev məndə yoxdur. Tərəfdarları, bunlar liberal baxıram, görəmirəm. Məndə problem yoxdur. Bunlar istəyirdilər ki, amma necə istəyirsiniz? Daha tərəfsiz hala gətirib. İnsanlar deyir, yox, insanlar deyir ki, qırılır, biz baxa bilmirik. İstəyirsiniz, qeydiyyat alaq, sonra paylaşaq. Elə də ola bilər. Yəni, daha o elə daha rahat olsa texniki baxımdan. Qeydiyyat alıb, sonra da paylaşa bilərik. Necə? Yaxşı, elə eləyək, elə eləyək onda. Yox, qrup istəmədi. El eləyək. O zaman elə daha yaxşıdır, el eləyək. Evet, komanda istəmədi, o yüzden devam eləyək. Sizdə də problem yoxdursa, biz də devam eləyək.
daha da yumuşatma. Burada üçüncü istikamet, dediğimiz üçüncü istikamet. Rusya'da baş veren hadiselerin Azerbaycan'a hansı təsirleri, Qafqaza ümumiyyətlə ya da post-sovet coğrafyasına, Qafqaza spesifik olarak Azerbaycan'a təsirleri. Mövzunu çok geniş, əvvəlki hissəni çok geniş izah edelim. Bu hissəni ana çerçevesini izleyeceğim. Suallar üzerine ihtiyaç olsa biraz daha şey edelim. Burada bir neçə məqam var. Rusya'da baş veren hadiselerin Azerbaycan'a təsiri ya da bir neçə məqam. Bir, Rusya ümumiyyətlə post-sovet coğrafyası, spesifik olarak Azerbaycan'da Rusya'daki siyasi medeniyetin müəyyən bir kiçik profiller olarak karşımıza çıkıyor. Sadece Pribaltikanı istisna eləsək, sonra Gürcistan'da bu prosesin xaricinə biraz çıxdı. Post-sovet coğrafyasındaki siyasi medeniyet esteri medeniyetinin, siyasi medeniyetinin bir parçasıdır. Dolayısıyla Rusya'dan çok ciddi şekilde təsirlenir. Həm siyasi sistemin mahiyyeti etibariyle, həm seçkilərin özü etibariyle, həm hüquq mexanizması elbər. Yəqin ki, tez-tez eşidirdiniz ki, Azərbaycanda müəyyən qanunlar ancaq da Rusçadan tərcümə olunur, gətirilir, qoyulur. Belə, yəqin ki, belə parlamentin müəyyən mənalı son dövrlərə qədər çox ciddi tənqidlər vardı ki, hüquq mexanizması baxımından, həm də zihinsel yanaşma baxımından, hətta hakimiyyətin siyasi müxalifətə davranışları baxımından, hətta müxalifətdəki o müxtəlif dırnaqarası müxalifət modellərinə baxdığımız alanda da eyni şeyləri görə bilirdik. Yəni bu cür problemlər orada da onlarla qarşılaşırdılar. Yəni çox bənzəşən təbəblər vardı. Bunun tarixi hissəsi var, bunun geosiyasi motivi var, bunun ondan sonra elita məsələsi var, siyasi elitanın bağlı məsələsi var. Çünki o nomenklatura dediyimiz elita ilə əlaqəsi var. Çünki bunlar əsas etibarilə Sovet dövrünün təhsil sisteminin, Sovet siyasi mədəniyyətinin yetişdirdiyi insanlardır. Əsas kateqoriya, biz 30 ildir təxminən, 31 ildir müstəqil olmuşuq, təxminən ona baxdığımız zaman, idarə etmə mexanizmasına baxdığımız zaman, istər nazirliklərdə, nazir səviyyəsində, istər birinci adam səviyyəsində, istər diğer bürokratlar səviyyəsində hələ yaş, ortalama yaş 50-nin üzərindədir. Yani dolayısıyla bunların formalaşması, siyasi dünya görüşünün formalaşması, ondan sonra iş təcrübəsinin formalaşmasının təməlində Sovet dövrünün və onun xırda modeli olan Azərbaycan modelinin nümunələri var. Dolayısıyla bu da hakimiyyətdə olan o 30 ilin 2 ilini çıxsaq, 1 ilini çıxsaq, ondan xaricdə hakimiyyətdə olan əsas qüvvə də istər birinci adamlar düzeyində olsun, Sovet bürokrasisinin, Sovet nomenklaturasının yansımasıdır. Yani hem birinci adamlar, dolayısıyla bütün bunlarla birlikte düşündüğümüz zaman çok paralellik var. İndi Putin Rusyası bunun en nispeten modernleştirilmiş versiyasıydı. Nispeten biraz daha kamufle edilmiş ya da üzü bir balaza təmiz, başta biraz təmiz görünən, ama daha sistematik görünən formasıydı. Daha böyle oturuşmuş formasıydı. İndi bu sistemin xüsusən bu proseslərlə, xüsusən daxildə baş verən proseslərlə, xaricdən də müəyyən mənada dəstək motivi alan proseslərlə silkələnməsi sistemin buna istərsəməz müəyyən reaksiya göstərməsinə səbəb olacaq. Sistem daha yumuşamaq zorunda qalacaq. Bu təbii ki, bu proseslər Rusiyada hakimiyyəti bugünkü şərtlərdə, hakimiyyəti dəyişdirməyə yetərli deyil. Çünki bürokratiya, siyasi mexanizma, devlet mexanizması, onun təzik vasitələri, onun ideolojik vasitələri, necə deyirlər, hələ tükənməyib. Ancaq ciddi bir narazıçılıq artıq var təbəqələrdə, xüsusən aktiv olan təbəqələrdə və 160 şəhərdə olmağı, ciddi həbslərin olmağı da göstərir ki, geniş miqyaslıdır. Amma bax, hal-hazırda bu sistemi dəyişdirəcək inqilabi və ya küçük hərəkətini dəyişdirəcək bir mexanizmaya sahib deyil hələ ki. Bənzər nümunələri biz Belarusiya nümunəsində görmüşdük. Bənzər nümunələri Orta Asiyada müəyyən mənada görmüşdük. Əsas etibarilə görürük ki, belə bu yetərli olmur. Hələ ki, yetərli olmur. Amma ortada bir reallıq olur ki, artıq sistemə ciddi tənqid eləyən və iktidarın manipüle elə bilmədiyi bir siyasi qüvvə və bir siyasi hərəkat ortaya çıxır. Bu ciddi sarsıtmadır. Bu təbii ki, digərlərini də, post-sovet coğrafiyasında, Orta Asiyada bizi də çox ciddi şəkildə təsir göstərəcək bizə.
istərsəməz bu bir psixoloji təsir olacaq. İkincisi praktiki təsir olacaq. Yəni siyasi mənada Rusiyada belə olursa, demək ki, Azərbaycanda da ya da Orta Asiyada da bu cür risklər hələ də aktuallığın qorunur şəklində bir məqam olacaq. Dolayısıyla hakimiyyətin biraz özünü çəki düzən verməsinə, biraz daha cəmiyyətə daha çox qulaq verməsinə, cəmiyyətdə biraz daha normallaşma etdi vidaya, bunun siyasi ayaqlarının hazırlanması istiqamətində daha bir ciddi bir yanaşma ortaya qoya bilər. Bu təsir ola biləcək. Rusiya da öz effektini göstərəcək və bizə də o effektin müəyyən hissələri gəlib çıxacaq. Bu istər bələdiyyə gələcəkdə növbədən kənar bələdiyyə seçkisi formasında təzahür eləyə bilər. Parlament növbədən kənar parlament seçkisi formasında müəyyən məqamlarda təzahür eləyə bilər deyə düşünürəm. Bu daxili siyasət baxımından. İkincisi xarici siyasət baxımından iki məqam istiqamət ortaya çıxır. Bir Qərbin Rusiyadakı münasibətlərə baxışı ki, orada yetərincə fəal bir baxış ortaya çıxmaya başladı. Hətta məsələn Avropa İttifaqı, Amerikan xarici siyasət dövlət departamenti, ondan sonra İngiltərə, bunlar çox ciddi narahatçılıq şeylədilər. Hətta Amerikanın Moskvadakı səfiri şeydən qabaq çox maraqlı bir həmlə elədi, proseslərdən qabaq. İstər o Navalnının zəhərlənməsi, Navalnının həbs olunmasına da sakit qalmamışdılar. Ona da tənqid etmişdilər, çox siyasi reaksiyalar vermişdilər. Ancaq bu mitinqlər başlanmamışdan qabaq, 5-ci gün, mitinq şənbə günü oldu, 5-ci gün Amerikanın Moskvadakı səfirliyi bir elan yayınladı. O elanda Rusiyada keçirilən mitinqlər, Rin tarixi, şəhəri, yeri, konkret adresləri müəyyənləşdirildi və müəyyənləşdirilmişdi. Onlar hamısı o elanda var idi, Amerikan vətəndaşları üçün paylaşdılar, amma ictimai rəy olaraq. Çünki bizlərə var, bəzən deyirləri, Amerika öz vətəndaşlarını filan yerə getməməyə, oralara diqqət göstərməyə çağırır. Bax, o şəkildə, amma bu dəfə çox konkret ünvanlar, instruksiyalar, 38 dənə şəhər adı çəkmişdilər ki, buralara, filan yerlərə yaxınlaşmayın. Rusiya da bunu bu şəkildə tənqid elədi ki, bu instruksiyanı biz anlamadıq. Bu vətəndaşlara orada miting olacaq, oraya get təlimatı mıydı? Yəni, Rus vətəndaşlarına bir istiqamət miydi, bir bələdçilik miydi, bir xəritə miydi? Bu şəkildə tənqid olundu və bununla bağlı da Rusiyanın öz narahatçılığını səfirliyə nota verəcək və ya çağıraraq bildirəcəyi ilə bağlı Zaxarova dünən açıqlama verdi. Bunlar Qərbin prosesə yanaşması ilə bağlı şeydir. Sonra Qərb mətbuatı bunu çox canlı şəkildə, canlı yayınlarla filan ənəvi şəkildə. Bu da təbii ki, Qərbin nə qədər proseslərdə iştirak edir. Dolayısıyla buradan Navalnı üzərindən Rus siyasətinə bir təzik və ya Rus siyasəti üzərində bir təzik forması, təsir forması ortaya çıxır və önümüzdəki dönəmdə biz bunu Amerika-Rusiya münasibətlərində, Avropa-Rusiya münasibətlərində də müəyyən bir manevr imkanı kimi görəcəyik. Bu təbii ki, Azərbaycan coğrafiyasındakı, Azərbaycan siyasi hakimiyyətində də belə bir şey yaracaq ki, Moskvadakı proseslər, belə proseslər baş verirsə, deməli, siyasi sistemdəki problemlərin həlli ilə bağlı daha həssas yanaşmaq, daha diqqətli yanaşmaq, daha effektiv bir proses aparmaq və bunu da daha liberal bir xəttə oturtmaqla bağlı düşüncələri gücləndirəcək. Bununla bağlı zaten o islahatçı, statikoçu filan müzakirələr gedir ölkədə. Prezident aparatındakı müəyyən təmizlik işləri, ondan sonra filan bunlar gəlir. Bu tendensiyanı biraz gücləndirəcək. Bu birinci məqam. İkincisi, yenə buna qərbin münasibəti Rusiyadakı hadisələrə belədirsə, Azərbaycan Rusiya ilə müqayisədə daha kiçik aktyordu, qərbin təziklərinə daha açıqdı. Dolayısıyla biz, Biden də bizə o qədər xoş baxmır, daha Amerikan və ya daha ermənipərəst bir xəttədir. Dolayısıyla yeni bir problem mərkəzi çıxartmamaq üçün daha həssas, daxili siyasətdəki proseslərə daha həssas yanaşmaq, bu da qərbin həssasiyyətlərini biraz daha çox diqqət almaq, ikinci bir məqam olaraq xarici amil kimi ölkədə öz təsirini göstərə bilər. Üçüncü, təbii, Azərbaycan müxalifəti, istər xalq cəbhəsi, müsavat xətti, istərsə də real partiyası xətti ya da müxtəlif ümumiyyətlə bütün siyasi partiyaların müxalifət xəttində iddiası olan bütün siyasi partiyaların da bundan bir motivasiya, bir ruh,
ondan sonra bir ruh yüksəkliyi əldə etmələri mümkündür, amma bunların praktikaya nə qədər keçdiyini demək çətindir, keçəcəyini demək çətindir. Çünki daha əvvəldə Ukraynada, Gürcüstanda, Ermənistanda, Qırğızıstanda, Belarusiyada bu cür hadisələr baş vermişdi və Azərbaycanda cəmiyyətin bir hissəsi, bundan müəyyən bir ruh, siyasi cəhətdən susan müxalif hissəsi, müəyyən bir ruh yüksəkliyi içərisində girmişdi, amma bunun effektiv nəticələri olmamışdı. Bu mənada da bunun praktikaya nə qədər keçəcəyini demək açıqçası çətindir. Yəni, bunu bir məqam kimi qeyd eləməm gərəkir. Rusiyanın xarici siyasətinə təsiri açıqçası Rusiya-Azərbaycan münasibətləri, bu ancaq bu xarici siyasət mövzusunu ancaq o qədər o vaxt açıq demək olar ki, Rusiya tərəfi, yəni Rusiyada hakimiyyət dəyişsə, bunun xarici, Rus xarici siyasətinə təsiri haqqında daha geniş, daha ətraflı, daha anlamlı danışmaq olar. Ancaq indi nə ola bilər? Bu Rusiyanın regiona yönəli, post-sovet coğrafiyasının xarici siyasətində daha maliyyətli vasitələr var idi. Hərbi güc yeritməyə, müəyyən hərbi işlər görməyə, böyük kampaniyalara müəyyən büdcələrdən pul ayırmağa, gizli büdcələrdən ayrılırdı bu pullar təbii ki. Post-sovet coğrafiyasındakı öz adamlarına mali dəstək verilməyə, gizli büdcələrdən. Ancaq indi ölkə daxilində indi vəziyyət biraz dəyişəcək. Çünki ölkə daxilində sosial-iqtisadi problemlər artdıqca bu sosial-iqtisadi problemləri həll eləmək üçün maliyyə bazasına ehtiyac var. Mövcud neftin Rusiyanın büdcəsi də iki şeydən formalanır əsas etibarilə. Bir, neft gəlirlərindən, pandemiya səbəbiylə bu ciddi şəkildə həm əvvəl düşmüşdü, pandemiya səbəbiylə də artıq çox 50 dollar formatında davam eləyir. Digər ikisi də silah satışıdır. Xüsusən bu Azərbaycanın Qarabağdakı müharibələri nədəniylə bu silah satışı ilə bağlı çox ciddi zərbə dəydi Rusiyaya. O önümüzdəki dönəmdə çox ciddi silah satışları ilə bağlı müəyyən problemlər yaşayacaq. Dolayısıyla bu iki gəlir mənbəyindən yetərli gəliri ala bilməyəcəyi üçün məcburdur xərcləri azaltsın. Bu xərcləri azaltmadır da hərbi xərclər, gizli büdcədən olan xərclər, bunlar azalıb sosial-iqtisadi problemlərin həllinə ya da yumşaldılmasına yönələcək. Bu da ola bilsin ki, məsələn, məsələn, indi Azərbaycanda çox aktiv şəkildə müzakirə edən mövzulardan biri nədir? Rusiyanın Qarabağı, Qarabağda nə etmək istədiyi? Orada hərbiçilər vasitəsilə, Rus, ümumiyyətlə, erməniləri burada dəstəkləməsi, ora pul xərcləməsi ilə bağlı müxtəlif şeylər var. Bax, bu, əvvəl əgər bu hadisələrdən qabaq Rusiyanın buna marağı biraz daha yüksək idisə, indi daha azalacaq. Çünki niyə? Ora pul lazımdır. O pulu gərək o Rus vətəndaşının cibindən uğurra, götürsün, qoysun bura. Onu da eləyəndə ölkə içərisində bu proseslərin, sosial-iqtisadi problemlərin ağırlaşması mövcud olacaq. Dolayısıyla burada da daha az istəyir olacaq. Daha az maliyyətli, daha yumşaq güc, hard power deyil, daha soft power, yumşaq güc faktorlarına, mədəniyyət amili, iqtisadi investisiyalar filan bunlara girmə, bunlara daha istəkli, daha könüllü olma istəyə olacaq. Yenə bu kontekstdə Qafqazda iqtisadi əməkdaşlıq, gəlir gətirən layihələr məsələsinə maraq göstərməsi artacaq. İqtisadi əməkdaşlığa Qafqazda maraq göstərincə ilk ağla gələn Azərbaycandır. Çünki Ermənistanın o potensialı yox, Gürcüstanın o potensialı yox. Dolayısıyla burada da Qafqaz kontekstində də iqtisadi motivli məsələlər deyəndə Azərbaycanın cazibəsi artır. Azərbaycan üzərindən Türkiyənin cazibəsi artır. Dolayısıyla bunlar da Rusiyanın bizə baxışında hard power, sərt gücü, onsuz da bu biraz zəifləmişdi müharibə dövründə bunu gördük. Onun yerinə yumşaq güc, iqtisadi əməkdaşlıq, iqtisadi motivlərin önə çıxacağı bir xarici siyasət təmayülü, istiqaməti görə bilərik. Aha, aydındır. Nazım bəy, sizə dönməmişdən öncə bir auditoriya bir şey deyim. Mən görüntünü bağlamalı olmuşam internetlə bağlı problemlərlə dolayı və bunu da demək istəyirəm ki, görüntüdə donma varsa nisbətən arxaya çəkin, sürüşdürün və o zaman donmanın qarşısı alınacaq yəni. Deməli. Olacaq. Siyasi mənada Nazım bəy, onun səsi bura gəlir. Azərbaycanda da ya da Bəli, deməli. Üzr istəyirəm. Mən biraz yoxlamaq üçün baxdım, görüm necədə problem. Deməli, bir dənə sual gəlmişdi komentlərdə bizdə Şəbnəm xanımdan. Navalnyinin udmaq şansı var mı? Əgər varsa,
regional daha təhlükəli bir lider ola bilərmi? Navalny'nin özünü, Navalny'nin siyasi xəttinə baxdığımız zaman, oradan başlayaq. Navalny'nin siyasi xəttinə baxdığımız zaman Navalny özünü ən son deməli vətəndaş milliyyətçisi olaraq xarakteriz edir. Yəni Rusiya vətəndaşlığı üzərindən bir milliyyətçilik özünü ora otuzdururdu. Amma işin içərisində onun liberal görüşləri var. Zaman zaman Navalny'nin siyasi kariyeriyə çıxması Yabloko ilə başlayıb. Yabloka Rus siyasi mədəniyyətində, Rus siyasi həyatında liberal görüşü təmsil edən, Rus liberalizmini təmsil edən aktyorlardan, ən ündə gələn aktyorlardan biri idi. Oradan iddialı bir şəxsiyyət olduğu üçün biraz da parti rəhbərindən problem yaşadığı üçün ayrılıb. Sonra Navalny'nin Rusiyada populist mahiyyətində görür. Çünki Rusiyada populist mövzunda Navalny'nin fəallıq göstərir. Məsələn, Kırım'ın ələ keçirilməsi məsələsində, işğal edilməsi məsələsində Navalny'nin dəstək motivli hərəkətlərini, davranışlarını görürük. Orası Abxaziya və Cənubi Osetiyaya yönəlik və Gürcüstana yönəlik sərt politikalarda o klassik Rus imperial təfəkkürünün liberalist yorumunu görürük. Bunları görə bilirik. Bu mənada Navalny'nin siyasi xətti bir mənalı deyil. Bu müxalifətdə olan və xətti və siyasətçi də bilirsiniz, populist ritorika ilə hərəkət eləməyi, xüsusən kölgədə olan siyasətçi populist ritorika ilə hərəkət eləməyi sevir başda. Bu kontekstdən baxanda Navalny'nin hərəkətlərində öz içərisində bir tutarlılıq var. Çünki adam peşəkar olmaq, daha doğrusu populyar olmaq istəyir, cəmiyyətdə tanınmaq və dəstək qazanmaq istəyir. Cəmiyyətdəki popular mövzular üzərindən bunu etməyə çalışıb. Gürcüstan məsələsi üzərindən, Kırım məsələsi üzərindən, o Rus marşına filan iştirak edibdi, hətta orada radikallarla bir yerdə də addımlayıbdı o rasistki marş filan, bilirsiniz, o Rusiyada, bilməyənlər üçün deyim, Rusiyada müəyyən bir ara bu, xüsusən Kırım məsələsi ilə bağlı Rus devlətçiliyini və ya Rus milliyyətçiliyini müxtəlif təzahür formalarından biri də Rus marşı idi. Bəzən o şeylər vardı, elə bir ki, küçə yürüyüşü də o şəkildə. Belə bir o yürüyüşlərdə də iştirak eləyib, solcularla, milliyyətçilərlə, radikal milliyyətçilərlə, irqçılarla bərabər hərəkət edib, sonra bir müddətdən sonra o oradan artıq müəyyən bir populizmi qazandıqdan sonra oradan ayrıldı. Sonra indi mövzu elədiyi şey də korrupsiyadır. Korrupsiyada şu anda o da hal-hazırda oradakı cəmiyyətdəki əhəmiyyətli problemlərin başında gəlir. Bu məqamın üzərindən hərəkət edir və orada da populist hədəfləri, xüsusən ona populyarlıq gətirəcək, amma strateji baxımdan da ağıllı olacaq hədəfləri. Məsələn, Medvedevə, indi Putinə. Ondan sonra özünün o Moskvaya qayıtmağı da. Növbəti, çox risklidir təbii ki, öz həyatı için, amma növbəti bir siyasi cəsarət tələb eləyən bir populist hərəkətidir. Yəni, populyar, yəni tutulacağını bilə-bilə, zəhərləndiyin ölkəyə geri dönmək, bu bir siyasi lider olmanın və Rusiyada güc qazanmanın ən əhəmiyyətli mərhələlərindən biridir və bu Navalny'nin siyasi kariyerasında çox əhəmiyyətli, çox cəsur addımdır öz siyasi kariyerası baxımından və Rusiyada özünü Putin'in əsas müxalifi pozisiyasına qoymaq baxımından. Bu addımlar görünür ki, o müxalifətin prosesləri görünür ki, bu mərhələyə gəlib çıxın. Bəli, bəli. Artıq Rusiya daxilində də o cəmiyyətdə ona yönəlik dəstəklər. Həm də Rusiya xaricində də Putin-Navalny. Navalny-Putin müqayisələri başladı və bu önümüzdəki dönəmdə daha da artaraq davam edəcək. Daha da artaraq davam eləməsi gözlənilir ən azından. Belə bir ehtimalın yüksək olduğunu demək mümkündür hələ ki prosesdə. Hə, o ki qaldı sizin sualınızın o hissəsinə ki, Navalny hakimiyyətə gələ bilərmi? Baxın, belə baxaq. Rusiyadakı müxalifət, burada iki məsələ var. Rusiyadakı mövcud devlət mexanizmasının siyasi iqtidarın gücü, iki müxalifətin gücü. Təcrübə göstərir ki, əgər bu küçə hərəkətləri mübarizəsində, bu istər Gürcüstanda, istər Ermənistanda, istər Ukraynada maydan hərəkəti ilə, istər Orta Doğuda bu Ərəb Baharı prosesində Tunus, Misir filan, bütün bunlardan ortaya bir nəticə çıxardı. Əgər siyasal iqtidar əlində olan gücünü istifadə etmək istəmirsə ya da istifadə edə bilmirsə hansısa səbəbdən, bu səbəb istifadə edə bilmirsə, bu
cəsarətsizlikdən ola bilər. Ondan sonra lazımı qərarlıqdan, qərarlığı göstərməməkdən ola bilər. Yəni o özü üçün lazım olan qərarlıqdan söhbət gedə bilər də. Yəni ya da təhlükəsizlik orqanlarına, dövlətin mexanizmalarına təsir imkanlarının məhdudluğundan ola bilər. O zaman inqilablar o zaman baş verir ki, yəni dövlət qarşı tərəf, yəni siyasi iqtidar əlindəki imkanları istifadə eləyə bilmir. Onda başlayır. Məsələn, amma harda ki, dövlət onu istifadə eləmək gücünə və iradəsinə və potensialına sahibdir, orada olmur. Məsələn, Suriyada olmadı. Suriyada hakimiyyət dirəndi, daxildə dirəndi və axırda hamımız vətəndaş müharibəsi çıxdı, hamıdara xaricdən də dəstəklər gələndən sonra artıq o da məsələ geosiyasi məsələyə döndü. Məsələn, şeydə də olmadı, Belarusiyada da olmadı. Lukashenko orada artıq Rus özü qərarlılığını qorudu. Yəni bu proses öz hakimiyyətini qorumaq üçün qan tökməyə hazır olduğunu göstərəcək qərarlılığı və effektivliyi özü baxımından göstərdi. Dolayısıyla bu birinci hissə. İkinci hissə bu məsələdən, bu məqamdan baxsaq, Rusiyanın mövqeyi hansına oxşuyur deyərsək, Rusiyanın mövqeyi mövcud şərtlərdə Suriyaya, Belarusiyaya oxşuyur. Rus hakimiyyətinin. Çünki Rus dövlət mexanizması, Rus bürokrasisi durur, polisi ilə, təhlükəsizlik orqanları ilə, ordusu ilə, elitası ilə durur və qarşı tərəf hakimiyyətə gəlirsə nə olacağını bilir. Onların nəyin gözlədiyini bilir. Dolayısıyla əgər öz aralarında biraz əvvəl qeyd elədiyim o problemlər də vardısa, o problemi artıq müəyyən mərhələyə geriyə itirlər. Çünki ortada hamısının taliyini o cəmiyyətdən cəmiyyətin haqqına giriblər. Çox ciddi iqtisadi, siyasi, inzibati, hüquqi pozuntular eləyiblər. Korrupsiya var. Ondan sonra müəyyən məhkumiyyətlər var. Çox böyük məsələlər var. İqtisadi şeylər. Çünki hakimiyyət dəyişsə bunların hamısının hesabı soruşulacaq. Onu bilirlər. Yəni Misirdən Mübarəkin başına gələnlər gələcək. Ondan sonra Tunusdakıların başına gələn gələcək. Dolayısıyla bu şey onlardakı o güclə birləşəndə, qərarla birləşəndə hal-hazırda orada Suriya bənzəri hakimiyyətin qərarlılığı və qarşı qoyması mənasında, gücü mənasında. Hətta Belarusiyadan daha güclü bir mexanizm var. Yəni bütün post-sovet coğrafiyasında buna ən güclü halda özün göstərə bilən ölkə Rusiyada edə biləcək hal-hazırda. Həm imkanları, həm qərarlılığı, həm komandası, həm elitası baxımından. Bunun fərqindələr. Bu birinci istiqamət. İkinci istiqamət, müxalifət hal-hazırda küçüyə çıxan insanlar nə qədər effektivdirlər? 160 ölkədə, 160 şəhərdədirlər. Bu genişliyini göstərir. Ondan sonra müəyyən həbslər olub, bu eyni zamanda göstərir ki, qərarlıdırlar o təbəqə. Ancaq effektivliyinə gəlsək, Rusiya 146 milyondur. Əsas siyasi mərkəz Petersburgla Moskvadır, xüsusən Moskvadır. Moskvadakı effektivliyinə baxdığımız zaman, çünki məsələ küçələrə yenəndə artıq dövlətin qərarlılığa, polisin, hərbinin təhlükəsizlik orqanlarının mövqeyi ilə yanaşı, hüquq mühafizə orqanlarının yanaşı, xalqın qərarlılığı və sayı çox önəmli olacaq. 5 min, 10 min, 50 min adamı reaksiya eləmək olur, amma 500 min adama reaksiya qoymaq olmaz. Reaksiya qoysam, o zaman vətəndaş müharibəsi çıxar. Biz Moskvada, Petersburgda o səviyyədə bir narahatçılıq görmürük. Şübhəsiz, bundan 2 il bundan qabaq, 3 il bundan qabaq ki, Rusiya ilə müqayisədə Navalnının ətrafında toplanışanların bu qədər alması çox böyük uğurdur bugünkü mevzu. Amma bu uğur, bu səviyyə, bu dəstək, bu motivasiya hakimiyyəti düşürməyə yetərli midir? Məncə xeyir. Bugünkü konyunkturada. Bu birinci hissə. İkinci, Navalny, yəni ondan sonra ki, Navalny gəlsə nə olur? Bu biraz spekulasiya olacaq. Amma Navalny gələndən sonra burada bir neçə məqam var. Bir, Rus liberallarının ya da Rus demokratlarının xarici siyasətə baxışı. Rus demokratlarının, Rus liberallarının xarici siyasətə baxışı, xüsusən post-sovet coğrafiyaya baxışı. Əslində, Rus konservatorlarından o qədərlə fərqlənmir. Məqsəd olaraq fərqlənmir. Vasitə olaraq fərqlənə bilər. Amma, məsələn, bunun biz nümunəsini bilirik, bir dənə nümunəsini.
Rusiyanın indiyənə qədər ki, ən demokrat hakimiyyəti, seçkilərə demokratik gələn, ümumiyyətlə, prosesi demokratik baxan hakimiyyəti Yeltsin hakimiyyəti idi. Baş nazir də Yegor Qaydar idi, liberalların liderlərindən idi. Ondan sonra o dövrdə onların baxışında belə biz Qarabağ onların dövründə itirdik. Yəni, Ruslar o dövrdə tarix Qarabağ müharibəsinə ən çox dəstək verdilər. Bəli, bəli. O dövrdə faktiki olaraq dəstək verdilər o prosesə. O prosesə ciddi şəkildə dəstək verdi. Ən azından Rus bürokrasiyası ona dəstək verdi. Rus siyasi establishmenti də, siyasi təbəqəsi də, yuxarı siyasi təbəqəsi də ya bunun qarşısını almadı, ya da elə bu prosesə göz yumdu. Bax, ikisi də ola bilər. Gücü çatmayıb, qarşısını da ala bilər. Amma görünən odur ki, ondan sonra Rus liberalistlərin, ən son məsələ Rus liberalistlərin bizə ideolojik baxışında bir başqa məqam ondan ibarətdir ki, məsələn, bu Qarabağ məsələsində ortaya çıxdı. Qarabağ məsələsində Rus liberal ideolojilərinin, düşünürlərinin çox böyük bir çoxunluğu, keçənlərdə Nezavizmə qazetədə ondan bağlı da bir yazı vardı. Konkret Paris Kaglarizki bir neçə nəfər adam var orada. Rus liberalizmin ideologlarıdırlar. Otururlar insan hüquqları deyirlər. Qalxırlar demokratik seçki deyirlər. Rusiyanın demokratlaşması deyirlər. Liberal dəyərlərdən danışırlar. Bu prosesdə açıq şəkildə İxalçı Ermənistan tərəfini tutdular. Yəni, bu prosesdə Rus liberalizminin belə bizdə başında müəyyən sual işarətləri yaradır. İndi bu xəttdən gələnlərdən biridir. Qaldı ki, bu iki məqam. Yəni, demokratların Azərbaycana baxışı, iki, Rus liberalların Azərbaycana baxışı və üçüncü, xarici siyasət təbiəti gərəyi. Bir gündə formalaşan və bir gündə dəyişən bir sahə deyil. Demokratik Rusiyanın da Qafqaz regionunda ondan sonra post-sovet coğrafyada öz maraqları var. Bunlar siyasi maraqlar, iqtisadi maraqlar, mədəni maraqlar şəkildə xarakterizə edilə bilər. Və bir sistemin demokratik olub olmamağı onun maraqlarını dəyişmir. Onun maraqlarını həyata keçirmə metodlarını dəyişə bilər. Ona təsir göstərə bilər. Məsələn, nümunə. Amerika demokratik ölkədir mi? Düzdür. Fransa demokratik ölkədir mi? Bəli. Almanya demokratik ölkədir mi? İngiltərə demokratik ölkədir mi? Ancaq biz o demokratlığı bizə münasibətdə, məsələn, bizim beynəlxalq qoyğuna, Qarabağ məsələsində məsələn, biz yetərli effekti görmədik. Fransanın müharibə dövründə nələr elədiyini gördük. Demokrat Fransanın. Deməli, bu demək istədiyim odur ki, yəni bir ölkənin siyasi rejimi onun xarici siyasət kursunun dəyişməsinə köklü dəyişməsinə rəvac vermir. Mütləq olacaq deyə bir şey yoxdur. Dolayısıyla nəzərə alaq ki, Rusiyanın Azərbaycan coğrafiyasındakı, post-sovet coğrafiyasındakı xarici siyasət yanaşması 200 ildə aşağı yuxarı eynidir. Baxın, 3 rejim dəyişiblər. 3 rejim dəyişiblər. Sadəcə hakimiyyət dəyişmirlər. 3 rejim. 1. Rus çarlığı, Rus imperiyası. 2. Sovet imperiyası. 3. Rusiya federasiyası. Bugünkü ölkə. Rus çarlığı, Sovet İttifaqı və Rusiya Federasiyası. Üç rejim dəyişib. Rusiyanın Qafqaza və Azərbaycana baxışı önəmli ölçüdə və maraqları və çox zamanda vasitələri eyni olub. İndi bu cür bir mexanizmanı bir şəxsin gəlib qısa müddət içərisində, nə qədər qalacağını da bilmir, gəlsə belə də o gəlmə təsəvvür üzərindən danışırıq. Yəni, bunun çox qalıcı bir dönüşümə aparması realistik deyil, elə deyim. Vasitələr müəyyən mənada dəyişə bilər, amma az da olsa. Məsələn, qarşı tərəf konservatorlar daha sərt iqtisadi gücü, biraz daha rəqabət və təzyiqi effektiv halda istifadə eləməyə çalışırlar. Bu, hərbi gücü konservatorlar, Putin tərəfdarları daha çox rəqabət, təzyiq və hard power dediyimiz sərt gücün istifadəsində maraqlı olsalar, bunlar biraz işbirliyinə açıq, əməkdaşlığa açıq. Ondan sonra daha iqtisadi və siyasi motivasiya və təzyiqin arta biləcəyi bir şey görə bilərik. Məsələn, onda biz belə təzyiq görəcəyik. İndi Rus sülhməramları gəlir, Rus hərbiçiləri gəlir, bizdən silah alın deyirlər. O vaxt gəlib bizə təzyiq edəcəklər ki, Sokarın filan hissəsini satın bizə, Qazproma. Təzyiq forması dəyişəcək. Məncə yetərli, yəni müəyyən bir çərçivə elədim.
Ben onu da qayıdaq real vəziyyətə, yəni hal-hazır gözləyir. Dediniz ki, xərclərini azaltmağa çalışacaq Rusiya vəziyyətdən istifadə. Yəni bu ehtimalla hərəkət edə bilər. İndi hərbi xərclərini azaldacaqsa, bu müəyyən dərəcədə o demək ola bilərmi ki, doğrudan da Azərbaycanda məsəl üçün bu qoyduğu sülh məramlı missiyasını doğrudan da qoyulmuş vaxtı bitirmə ehtimalı varmı? Və yaxud da oranı, belə deyim, təkmilləşdirmə, ora qoyduğu pulu azaltma ehtimalı varmı? Çünki hal-hazırda orada Rusiya tikinti işləri belə aparmağa cəhd eləyir. Modul tipli və s. və ilaxır. Yəni belə-belə, yəni küllü miqdarda əslində pul tökür ora. Burada nəsə bir dəyişiklik ola bilərmi? Yoxsa? Mən əslində, baxın, mən əslində bu sualınıza, mən əslində Rusiyanın regiona baxışında 20 ildir Putinin gəlişindən bərabər yavaş-yavaş müəyyən dəyişiklər olduğunu düşünənlərdənəm başından etibarən. Onu deyib, yəni Azərbaycanda Rusiyaya yanaşma budur ki, tarixi kökləri olan bir yanaşma budur ki, və bunda tarixi kökləri var, haqlı tərəflər, şeyləri var, acı təcrübələrimiz var 200 ildir. Cəmiyyətin, siyasi elitanın çox böyük bir hissəsinin, xüsusən müxalif və demokratik siyasi ruhlu insanların, hətta biraz qutdalasan iqtidar içərisindəkilərin hamısının çox böyük bir hissəsində belə bir inkişaf var ki, Rusiya, və mənim də mənbərlə baxdım, bir şey var ki, Rusiya tarixi olaraq imperialist şey güdüb, bu doğrudur, hamının da bunun mübahisəsi olmaz və indi apardığı siyasət də bu imperialist siyasətin məntiqi davamıdır. Dolayısıyla bu mənada Rusiyanın Qarabağı abxazlaşdırması, Rus sülh məramlarının buradakı fəaliyyətləri, burada hərbi baza yaratma arzuları, buranın Azərbaycana təzyiq vasitəsi kimi istifadə olunması, bütün bunlar hamısı mümkündür, hətta yüksək ehtimal olaraq Azərbaycanda müzakirə edilir və bunlar da Rusiyanın ənənəvi imperial siyasətinin növbəti addımlarından davamıdır vasitələrin. Mən əslində və Azərbaycana yönəlik Rus təzyiqinin yeni formalarıdır. Mən Rusiyanın Azərbaycana yönəlik, ümumiyyətlə Qafqaza yönəlik xarici siyasət kursunun son 20 ildə qlobal, regional və ikili münasibətlər kontekstində, indi buna son dövrlər daxili dinamikləri də əlavə edə bilərik, 4 dinamiklər, 4 dinamik kontekstində dəyişdiyini, yavaş-yavaş transformasiya etdiyini düşünənlərdən. Yəni, nə demək istəyirəm? Birincisi, mən düşünürəm ki, qlobal şərtlər çox dəyişib. Rusiyanın artıq regionda, Avrasiya coğrafiyasında təhlükəsizliyə, rəfaha, iqtisadi əməkdaşlığa və gücünü toplamağa ehtiyacı var. Problemlərin həllinə ehtiyacı var. Nədir? Niyə? Çünki tarixdə ilk dəfədir ki, qlobal mənada, baxın, tarixə bizim oxuduğumuz tarixə baxarkən görürük ki, tarix Avrasiyadakı güclərin mübarizəsidir. Yəni, bildiyimiz tarix, Almanya onu elədi, Fransa bunu elədi, ondan sonra İngiltərə onu elədi, Portekiz buradan gəldi, İtaliya belə getdi, Rusiya belə gəldi, ondan sonra Türkiyə, Osmanlı bunu elədi. Bizim əsas xəttimiz Avrasiya coğrafiyası. Biraz tarixə gedəndə gedirik Assurilərə, nə bilim, Misrə filan, Səlcuqlular, Monqollar filan, yəni bütün bunlar hamısı Avrasiya güclərinin mübarizəsidir. Hətta biraz daha geniş mənə desək, Afro-Avrasiya, yəni Avrasiya, Avropa-Asiya plus Afrika. Bu kontekstdə idi. Əsas güclər də dediyimiz kimi, Avrasiyada, bugünkü Avropada və Asiyada bildiyimiz güclərdir. Avropada və əsas mərkəzi Avropada olan güclərdir burada. Ancaq indi beynəlxalq münasibətlərin mahiyyəti dəyişib. Son 50 ildir Avrasiya əvvəllər, məsələn, soyuq müharibə dövründə artıq mübarizə Avrasiya gücləri ilə Atlantik gücü arasındaydı. Yəni, bir tərəfdə Amerika vardı, Atlantik gücü və onun müttəfikləri. Digər tərəfdə Avrasiya gücü, ya da niyə mənada Avropa və Asiya gücü sayıla biləcəyimiz Rusiya vardı, yəni SSRİ vardı. Mübarizə belə gedirdi. Ancaq 91-dən sonra, indi bugün çox daha aydın açıq şəkildə görünür ki, artıq mübarizə Avrasiya xaricindəki iki qlobal güc arasında olacaq. Qlobal mübarizədən bəhs edirəm, baxın. Bir tərəfdə, biri Avrasiyanın şərqindəki Çindir, digər isə Avrasiyanın qərbindəki Amerikadır. Bax, burada da, bu ikisi arasındakı mübarizədə də artıq o
bilirsiniz neye oxşuyur, biraz sadeleştireyim mövzunu biraz daha. Bilirsiniz, məhlədə əvvəl bir neçə xod gedən oğlan vardı, elə deyək. Bunlar ancaq öz aralarında məhlədə kim əsas bulatlı oğlandı ya da əsas güclü oğlandı onun mübarizəsini aparırdı. Ancaq indi məhliyə qonşu məhlədən iki dənə daha bulatlı oğlan gəlir. Və siz zəifsiniz. Artıq məhlədə kim qanunları qoyacaq, qaydaları kim müəyyənləşdirəcək, o iki güc arasında. Amerikalılarla Çinlilər arasında. Dolayısıyla sizin bu kontekstdə üç yolunuz var. Yəni Rusiya kontekstində. Rusiyada qlobal gücdür. Yəni Rusiyanın siyasətə baxışı qlobaldır. Yəni biz Bakıdan oturub Moskvaya baxırıq və haqlı olaraq sadəcə Azərbaycanla münasibətləri, Ermənistan məsələsini, Qarabağı, Qafqazı düşünürük. Ya da ən geniş anlamda post-sovet coğrafiyanı düşündük. Oysa Kremlin'de oturan idarəçilər xəritəni, bütün xəritəni qarşılarına açırlar, yer kürəsin öz stratejik öncəlilərini ona görə müəyyənləşdirirlər. Çünki son 500 ildir qlobal siyasətin Rusiya ən əhəmiyyətli 5-6 oyuncusundan biridir. Rejimlər dəyişsə də Rusiyanın bu rolu dəyişməyib. Bəzən ikinci olub soyuq müharibə dövründə, bəzən altıncı olub. Ancaq qlobal siyasət, Rusiya qlobal oyuncu olaraq oynayıbdır. Dolayısıyla Rusiyanın bütün dünyaya baxışı, post-sovet coğrafiyasına baxışı da bu qlobal mənzərənin bir parçasıdır. Dolayısıyla biz qlobalı görməsək, regionlarda nə baş verdiyini anlaya bilməyəcəyik, Rusiya nə eləmək istəyir. O qlobal xəritəyə baxanda Rusiya görür ki, bir tərəfdə Çin var, bir tərəfdə Amerika. Burada üç yol var. Üç yol var. Bir, ya Amerikanın müttəfiq olacaqsan, Çinlə mübarizə aparacaqsan, ya Çinin müttəfiq olacaqsan, Amerika ilə mübarizə aparacaqsan. Bu iki yol. Üçüncü yol, ya da özün tək başına yeni bir güc kimi, qlobal güc kimi bu iki günü arasında manevr eləyəcəksən. Rusiyanın bugünkü əhali imkanları, iqtisadi imkanları, biraz əvvəl iqtisadi problemlərdən bəhs elədik, iqtisadi imkanları, hətta nüvə xaric hərbi imkanları, ondan sonra mədəni gücü, ideolojik gücü Çinlə, Amerika ilə mübarizə etməyə yetmir. Birində dünyanın ən böyük iqtisadi gücü var, Amerika. Diğer de ikincili birinci olacaq deyilir. Əhali desən Çin, Amerika Rusiyanın iki qatından çoxdur əhali olaraq. Rusiya ən az 7-8 qatıdır, 1 milyarın üstündədir. Ondan sonra iqtisadi gücünə baxanda Rusiya baxmayaraq ki G7-nin üzvüdür iqtisadi güclərə və G20-nin. Rusiya ilk 10-da deyil, təxminən 10-12-ci olmalıdır iqtisadi gücü olaraq da. Hətta biraz daha geri plandadır iqtisadi gücü olaraq da. Dolayısıyla onlarla mübarizə aparacaq nüvə xaric, nüvə silahı xaric, onlarla mübarizə aparacaq bir iqtisadi, siyasi, təhlükəsizlik və mədəni imkanlar sahibdir. Yəni, Rusiya cəmiyyətə, ətrafına nə verə bilər? Gəl mənim, məsələn, Amerikalılar mən Amerikan dəyərlərini verir. Demokratiya, insan haqları, liberal dəyərlər filan. Ya da bunun texnologiyasını verir, ya da dəyərlərini verir, idmanın verir, NBA-yi verir, hakkeyi verir, ondan sonra McDonald's-ı verir, ondan sonra Apple-ı verir, yəni bunları verir. Amerika, Çin də bunları kontrollu inkişaf 30 ildir, 40-50 ildir və ucuz versiyasını verir. Eyni zamanda və 50 ildir davamlı inkişaf eləyən, ortalama 7-8% illik böyüyən bir iqtisadi model və sabitlik verir. Rusiyada heç biri yoxdur. Rusiyada nə iqtisadi dəyər şey yoxdur, nə o birisi. Yəni biz heç kim gedib, indi də məsələn Azərbaycanda heç kim gedib Rus maşını almağa tənəzzül eləmir. Məcbur qalsa alır. Amerikan maşını varsa, hətta Çin maşını belə Rus maşınından daha önə çəkir, istər texnologiyası, istər başqa cazibəsi baxımından. Qiyməti və ya başqa motivləri baxımından. Dolayısıyla bu mənada Rusiyanın tək başına bu regionda bunların ikisinə balans yaratması mümkün deyil. O zaman qalır ya Çin, ya Amerika. Rus ənənəsi göstərir ki, Ruslar heç zaman kiminsə quyruğuna taxılmağı sevmirlər. Çünki böyük dövlət ənənəsi ilə hərəkət eləməyə çalışırlar. Mütləq bir balansı oynamağa çalışırlar. Gücləri çatmayanlara bir balansı oynamağa çalışırlar. Bugün eyni mövqeydir, bir balansı oynamağa çalışmalılar. Tək başına balans yarada bilməyəcəklər, bildikləri üçün o zaman özlərinə müttəfiq axtarırlar. Bu müttəfiqi də Avrasiya coğrafiyasında axtarırlar. Bunu da axtara biləcəkləri iki yer var. Avropa İttifaqı və
regionda daha geniş, daha başka imkanlara sahip olan Türkiye kimi ülkeler ve Türk zolağı. Dolayısıyla Avrupa İttifakı'nın içerisinde Amerika'nın ciddi imkanları var. Fransa ile Almanya ile yapılan prosesler büyük güç yaratmaya çok uygun olmadığına göre ben düşünürüm ki bu manada Rusların planı bu coğrafyada Türk hattı üzerinden bir Avrasya regionu, Avrasya paktı yaratmaktır. Ama evveler Rusya'nın regiona bakışı iki şekildeydi. Ya Qərbə inteqrasiya olmaq istediler, Atlantikçiler deyirlər. Bu uğursuzluğla nəticələndi. Putin de geldi nöqtəni koydu, bu dayandı bu məsələ. Diğeri de Avrusiyacılar dediğimiz, ben Avrusiyacı deyirəm onlara. Avrusiyacı deyirlər ki, Rusya'nın köhnə imperiyasını dirçətmə. Post-Sovet coğrafyanı işgal eləmə, ələ keçirmə, oralarda şey qoyma. Bu da effektiv olmadı, çünki Rusya buna gücü çatmadı bunu eləməyə. Buna gücü çatmır, potensialı çatmır. Artıq 1920 deyil, 18 deyil, bunu da görebilirler. Dolayısıyla Rusya bölgede bir tarafta sabitlik ve refah temin eleyen Çin. Diğer tarafta ise inkişaf ve refah, özür dilerim, refah ve azadlık değerleri ortaya koyan Amerika'nın karşısına bir balans yaratmalıdır, bir değer sistemi koymalıdır. Bu değer sistemi de təhlükəsizlik ve refah olabilir. Bu da ancak zorla olmaz. Bu da ancak əməkdaşlıqla edebilir bunu. Onun için de Rusya regionda Türklerle, post-Sovet coğrafyasındaki Orta Asya, Azerbaycan, bu Kafkaz, Orta Asya regionu ve Türkiye ile bu coğrafyada bir güç, əməkdaşlıq formatı yaratmaya çalışıyor global mənada. Ona göre bunun regiona yansıması da böyle olur. Bir taraftan Avrasya İktisadi Əməkdaşlıq Birliğini içeri alırlar. Diğer taraftan Putin de en son şeyledi. Rusya'ya deyir ki, Türkiye'ye deyir ki, gəlin Almanya ile Fransa kimi olaq, Qaradəniz regionunda əməkdaşlıq konteksti yaradaq. Bunu həyata keçirir. Və bunun en kritik nöqtələrindən biri de, bu çünkü bu xəttin təhlükəsizlik zolağının oluşması ve inandırıcı olabilmesi için, praktik açıdan aktiv olabilmesi için de problemlerin həll edilməsi gerekir. Burada da Qarabağ problemi bir həm tarix olarak, həm geniş daha potensial yaratması baxımından önəmlidir. Çünkü Qarabağ problemini həll eləyəndə siz Qafqazdakı problemi həll eləmiş olursunuz. Qafqaz Azərbaycan şeylə, Rusiya ilə Türkiyə, Rusiya ilə İran arasında, Rusiya ilə Orta Şərq arasındakı münasibətlərdə əhəmiyyətli bir geosiyasi əməkdaşlıq formatına çevrilir. Geosiyasi əməkdaşlıq formatına çevrilir. Görürsünüz, indi yavaş-yavaş başlayırlar ki, Rusiya dan İran'a gidecek xat buradan keçecek. Rusya'dan Türkiye'ye gidecek xat buradan keçecek. Rusya'dan Ermenistan'a gidecek xat buradan keçecek. Dolayısıyla Kafkaz'ın iktisadi, geosiyasi iktisadi üstünlükleri öne keçmeye başlayır. Bu məqam üzerinden, bu motivlerden, diğer taraftan bu prosesi Amerika, NATO'nun ikinci büyük gücü, Amerika'nın regiondaki en əhəmiyyətli müttefiklerinden biri, İsrail'den sonra en əhəmiyyətli müttefiki, Türkiye'nin cəlb edilmesi, İran'ın özür istəyirəm, cəlb edilməsi, Amerikanın buradaki mövqeylərinin zəiflətilməsinə də xidmət edir Rusya baxımından. İndi son dövrlər bu mənada da regionda Türkiyənin əməkdaşlığının bu cür bir geosiyasi üstünlüyü də var. Ona görə biz Rus-Türk münasibətlərini Suriyada görürük, Livanda görürük, Aralıq dənizində görürük. En son Qarabağda, Qafqazda gördük. Sonra Qaradənizdə bunu görəcəyik. Geniş mənada regional bazda bu büyük mənzərənin, regional şeyi Rusya regionda gücünü davam elətdirə bilmənin artıq böhran yaratma, o böhranları idarə eləməkdən deyil, artıq əməkdaşlıq mühiti yaradıb imkanlarını o istiqamətdə səfərbər etməsi nə yönəldiyini görürük. Bu Rusya üçün ənənəvi olmayan bir metoddur. Arxada 200 illik imperiya ənənəsi var. Hər şeyi təzyiqlə, hərbi gücünlə həll eləməyə çalışan, işğalla hələ getməyə çalışan ölkədir. Amma bunu Ruslar Putin gələndən bəri eləməyə çalışırlar. Yavaş-yavaş. Rusiya ilə, Türklərlə münasibətləri, başqa münasibətləri. Buna mən Rus xarici siyasətində smart power'un istifadəsi deyirəm. Necə eləyirlər? Kimlər ki əməkdaşlıq eləmək istəyirlər? Ya da əməkdaşlıq, bunların əməkdaşlıq təşkilatlarına hə deyirlər. Onlarla
yumuşak gücü istifadə edirlər onların. Amma kimlər ki bunlara müqavimət göstərirlər ya da onun iddialarına qarşı çıxıb tamamilə fərqli bir geosiyasi mühitdə yer alacağını, məsələn, qərbin mühitində yer alacağına çalışırlar. Onlara məsələn sərt gücü istifadə edirlər. Ənənəvi Rus imperial gücü gündəmə gəlir. Məsələn bunu biz harada gördük? Gürcüstanda, Gürcüstan NATO'ya girmək üçün çalışmalar eləyəndə bu çərçivədə Rusiya ilə münasibətləri problem yaradı. Abxaziya məsələn Cənubi Osetiyanı getirib işğallədilər. Gəldilər Tiflisin 25 kilometrliyinə. Sonra Ukrayna yenə yeni xətti izləyib Avropaya, üzünü Avropaya tutanda Ukrayna Kırım'ı işğal elədilər. Donbasda Qarabağ problemi yaratdılar. Dolayısıyla harada ki, məsələn Qazaxıstanda məsələn baxmayaraq ki, orada daha böyük problemlər yarada bilərlər. Orada məsələn bunu eləmirlər. Çünki Qazaxıstan o əməkdaşlıq kontekstinə riskləri nəzərə alıb müəyyən səviyyədə yaxınlaşmağa çalışır. Azərbaycan məsələn balans yaratdı uzun müddət. Ola bildiyincə nə Ermənistan kimi gedib Rusiyanın 89-cu subyektinə çevrilmədi. Həm də Gürcüstan kimi Rusiyanın açıq müharibə səviyyəsinə gəlmədi. Bu balansı yaratmağa çalışdı. Ruslar da orada o soft power, bu müəyyən bu balans içərisində bunları həyata keçirməyə çalışdılar. Dolayısıyla bugün gəldiyimiz nöqtədə Rusların Azərbaycana yönəlik, Qafqaza yönəlik bu coğrafiyasında yəni Rusiyanın Qarabağ lahiyəsi. Onların bax biz də sülh məramlı ola bilərik. Biz də problem həll eləyə bilərik. Biz də regionda sabitlik və əməkdaşlıq istəyirik. Təhlükəsizlik yarada bilərik. Və bunu da Türkiyə ilə bərabər yarada bilərik. Güvən yaratmaq üçün. Türkiyəni yarada bilərik. İnancını və anlayışını yerləşdirmək cəhdidir. Ona görə mən rusların regionda uzun müddətli sülh məramlı kimi uzun müddətli və bunu bir imperialist mahiyyət içərisində qalmasından daha çox daha pragmatik yanaşma içərisində girəcəyini düşünürəm. Bu nə olacaq? Qarabağdakı layihələrdən pay almaq. Bilirsiniz, Qarabağda böyük qayıdış layihəsindən təxminən bir neçə milyard, hətta kimi rəqəmlərə görə 10 milyarddan çoxluq gəlir. Biz məsələn önümüzdəki dönəmdə Kremlə yaxın Rus şirkətlərinin, Azərbaycan şirkətlərinə, Türk şirkətlərinə ya ortaq ya da tək başına orada böyük layihələr aldığını görəcəyik. Məsələn, Rusiya ilə Ermənistana gedən dəmir yol xətti, Türkiyə gedən dəmir yol xəttində görəcək ki, Ruslarla Azərbaycan şirkətləri əməkdaşlıq eləyirlər dəmir yolun çəkimində. Əməkdaşlıq eləyirlər. Ya da məsələn, Azərbaycanda önümüzdəki dönəmdə yəqin ki, sistemin biraz daha liberallaşması istiqamətində iqtisadi mənada effektiv, iqtisadi mənada böyük müxtəlif şirkətlərin özəlləşdirilməsi prosesi gedəcək. Məsələn, biz orada görəcəyik ki, Rusiya bu özəlləşdirmələrdən pay almağa çalışacaq. Hətta pay da alacaq düşünürəm. Məsələn, müəyyən özəlləşdirmə layihələrindən pay alacaq məsələn. Dolayısıyla bir var, burada aslında Rusiya öz maraqlarının transformasiyasını həyata keçirir. Bir var, qısaca buradan yekunlaşdırıram. Bir var, ora sülh məramları gətirəsən, üzr istəyirəm. Bir var, ora sülh məramları gətirəsən, Azərbaycanda, regionda Rus imperialist, Rus işğalçı 11-ci Qızıl Ordunu ya da Sisyanovun başçılıq etdiyi, General Sisyanovun başçılıq etdiyi Rus ordusunu canlandırasan və eyni zamanda buna pul xərcləyəsən və cəmiyyət də, o cəmiyyətin də sizə nifrəti və tarixi düşmənçiliyi, rəqabəti davam eləyə bir metod var. Amma digər tərəfdən onun yerinə siz bura iqtisadi investisiyanızı qoyub, oradan həm pul qazanıb, həm də oradakı iqtisadi maraqlarınızı, ümumiyyətlə siyasi maraqlarınızı maksimizə eləmək imkanı yaradasınız. Sözsüz ki, bu ikinci, birincidən daha ağılcı və daha məntiqlidir. Bunu, Rusiyayı bunu eləməyə məcbur eləyən şeylərdən biri də budur. Rusiya gördü ki, regionda böhran yaradanda bu ölkələri tam nəzarətinə ala bilmir. Hətta böhran yaranda da. Burada yerli devlətlər, post-sovet coğrafiyasındakilərdən bəhs edirəm. İki metod seçirlər. Yəni Rusiya bu krizi çıxartdı deyə gedib Rusiyanın dediyini eləmirlər. İki yol seçirlər. Ya Gürcüstan kimi deyirlər ki, Abxaziya, Cənubi Osetiya sən olsun, istəmirəm. Mən üz Avropaya gedəcəm. Ya da şey kimi, Ukrayna kimi. Kırımı da istəyirəm amma Kırıma rəğmən gedəcəm. Yəni itirmək bahasına belə olsa bir torpan bir əzəsin. Üzün Rusiyadan çönüb başqa istiqamətə getməyi seçirlər, qurban verərək. İki, regionda balans yaradırlar. Necə? Məsələn, biz görürük Azərbaycan. Azərbaycan gördü ki, Qarabağ mövzusunda Rusiya
öz imperial maraqlarını həyata keçirmək istəyir. O zaman biz bura gətirdik ATƏT-i, biz bura gətirdik BMT-ni, biz bura gətirdik Amerikanı, biz bura gətirdik Fransanı, biz bura gətirdik İngiltərəni. Biz burada balans yaratmaya çalışdıq. Rusiya ilə Rusiyanın regiondakı gücünü balanslaşdırmaq üçün sonra Türkiyəni biz bura gətirərək, hətta bir dönəm İranı da müəyyən mənada çeyləmişdik ki, Rusiyanı burada balanslaşdıraq. Rusiya da baxır ki, məqsəd bu ölkələri kontrolda saxlamaqdır. Halbuki bu böhranlar nəticəsində bu ölkələr gedib başqa ölkələri regiona gətirib, Rusiya əleyhinə balansı pozurlar. Dolayısıyla məqsəd hasil olmur da, yəni məqsəd Azərbaycanı kontrol etməkdir, edə bilmirsən. Daha böyük rəqiblərin gəlir böhrünə, Amerika gəlir, Fransa gəlir, Almanya gəlir, Böyük Britaniya gəlir, Türkiyə gəlir. Yəni iş daha da sarpa sarır, iş daha da problematik hal alır. Dolayısıyla burada daha məntiqli və cəmiyyəti də itirirsən. Məsələn, Rusiya Gürcüstanı itirib. Rusiya Ukraynanı itirib, ciddi mənada. İtirib. Yəni bu regionda itirmək yerinə yəni sıfır toplanma oynayaraq, ya mənim olsun, ya qara torpağın olsun prinsip yerinə bu regionda daha sağlıqlı bir həmlə. Ona görə Qarabağ məsələsində də 44 gün bizə 200 ildir öz müttəfiq olan Ermənistan işğalçı qüvvələrini Qarabağdan çıxartma imkanı verdi. Amma təbii ki, bunları eləyərkən tam problemin həll edilməsini də özündən müstəqil olaraq istəmir. Çünki tam problemi özümüz həll etməyə imkan versə, bu dəfə bizim ondan daha çox uzaqlaşma imkanımız olacaq. Onu istəmir ki, problem həll olsun, amma mənim istiqamətimlə həll olsun. Mənim maraqlarıma zidd istiqamətə getməsin. Bugünkü mənzərə budur. Rus sur məramları məsələsinə də mənim münasibətim odur ki, yəni mən 5 ildə yox, amma daha bəlkə biraz ondan sonraki dövrdə tərk edəcəklərini düşünürəm. Qalacaqlarını düşünmürəm açıqcası hər bir mənada. Amma onu siyasi və mədəni və iqtisadi motivlərlə əvəzləyəcəklər. Bəs indi belə deyək, deməli ki, Rusiya prestij Azərbaycan üzərində öz prestijini yenidən bərpa eləməyə çalışmaq kimi bir hərəkət eləməyə çalışa bilər də belə çıxır. Bəs bu, əgər belədirsə, əgər güvən yaradırsa, əgər stabillik yaratmağa çalışırsa, onda bu sülh məramlılarının Qarabağdakı provokativ hərəkətlərini nə deməli? Yəni, açıq provokasiya hərəkətləri edirlər. İstər bu, oradakı qondarma rejimindən danışıqlar olsun, istər bayraqların özlərinin ikisində qoyulmaq olsun. Yəni, bayraq ən sadə bir şeydir. Yəni, bir sülh məramlı kimi gələndə artıq ilkin olaraq bayraq yığışdıra bilərdilər sadəcə. Yəni, davam edin, amma bayraq yığışdır. Onu da eləmədilər. Yəni, yeni ildəki bu təbrikləri qəribə formada. Yəni, açıq provokasiya. İndi, Rüstəm bəy. Rüstəm bəy, burada da təbii ki, biz Rusiyanın, dedi ki, son 20 ildə Putin dövründə attığı bu addımlar, baxın, belə müqayisəliyyətdə, 99-dan öncə Rusiyanın Qarabağ siyasəti və Qafqaz siyasəti tam erməni pərəstidir. Konkret. Hər mənada. Demokrat Yeltsin dövründə 1 milyard dollarlıq müftə silah vermələr və biz soruşurduq, heç bizə cavab verməyə tənəzzül eləmirdilər. Nəzər, yadı, o dövrünə bağlı, onu deyim. Müqayisəli baxmaq lazımdır. Heç şey eləmirdilər. İkincisi, 366-cı alayın Xocalıda nə elədiyini hamımız bilirik. Ondan sonra bu Kəlbəcərin, Ağdamın işğal edilməsi, orada təhlükəsiz zolağın yaranılması birbaşa Rusiyanın ideyası idi və bunu açıq şəkildə Rus erməni rəsmiləri öz şeylərində yazırdılar ki, memuarlarında, xatirələrində yazırlar ki, Ruslar bizə dedi ki, konkret ad çəkirdilər. Rusiyanın Qarabağ üzrə nümayəndəsi həmsədirlərdən Vladimir Kazimirov təklif elədi ki, işğal edin oraları. Rusiyanın mövqeyi ki, işğal edin ki, bunlar sizin üçün təhlükəsiz zolağı sifat edirsiniz. Bu 7 rayondan söhbət gedir. Yəni, o şeydə də ətrafdakı zolaqlar. Yəni, o mərhələdə açıq idi bunlar hamısı. Ancaq 99-dan bu tərəfə, 20 ildir burada həm Rusiyanın qlobal siyasətə baxışı, Putininlə bərabər Rus dərin dövlətinin qlobal siyasəti daha pragmatik baxmağa başlaması, regional siyasətə, həm bizim xarici siyasət kursumuz, həm regionda Türkiyənin yüksəlişi, Amerikanın, başqa aktorların bölgəyə gəlişi, bizim böyük layihələr həyata keçirib, regionu artıq böyük qlobal aktorları, İngiltərəni, Amerikanı, Fransanı, başqa ölkələri gətirməyimiz filan, bütün bunlar hamısı müəyyən bir balans yaratdı və Rusiyanın
90-cı illərdəki kimi bu da davranmasının önündəki əngəlləri artırdı. Rusya da özü də daha pragmatik yanaşmaya başladı. Bu amma son 20 ildə yavaş-yavaş gerçəkləşən bir şeydir. Bu Azərbaycan üçün çox ciddi addımdır. Amma Rusya kimi imperial iddiası olan və Azərbaycanı da 200 ildir işğal xətti ilə əldə saxlamağa çalışan Rusya administrasiyası üçün, Rusya rəhbərliyi üçün böyük addımdır. Yəni deyirlər o şey Armstrong aya çıxanda şey Amerikan astronotu aya çıxanda deyirdilər demişdi ki mənim için aya çıxanda demişdi birinci addımını atanda demişdi mənim için kiçik addımdır, insanlıq için böyük addım. İndi Azərbaycan için Rusiyanın Qafqazdakı siyasətini müəyyən bir balanslaşdırma xəttinə keçirməsi və bunu da iqtisadi motivli və ya smart power kontekstində qiymətləndirməyə başlaması, smart power nədir? Kökə və kötək siyasətinin bərabər istifadəsidir. Türkiyədə bir term var, deyir, anlayana sivri sizək saz, anlamayana davul zurna az. Yəni, kimlər ki, biraz əvvəl dediyim, əməkdaşlığa hazırdılar, onu o şəkildə. Kimlər deyil, o zaman Rusiyanın imperial gücü önə çıxırdı. Gürcüstanda məsələ elə oldu. Ukraynada elə oldu. O biz o ənənəvi Rus imperial sərt üzünü gördük. O bizim bildiyimiz, bizim 20 yanvardan tanış olduğumuz, Xocalı'dan tanış olduğumuz, 1828'de tanış olduğumuz, 1920'de tanış olduğumuz. O öz önə çıxırdı. Bizim bu birinci Rusya bu həmləni eləyir. Ancaq nəzərə almaq lazımdır ki, bu 20 ildir yavaş-yavaş keçiriləşən şeydir. Bundan öncə də Rusiyanın ümumiyyətlə 500 sənədir Türk coğrafiyasına, bu coğrafiyalara, ondan sonra 200 sənədir Azərbaycan coğrafiyasına yanaşması imperialist olur. Bu yanaşmanın Rusiyada çox ciddi tərəfdarları var. Orduda, xarici siyasətdə, Rus elitasında, Rus mediasında ki, biz bunu müharibə dövründə çox aktiv şəkildə gördük. Bunlar müqamət göstərirlər. Müqamət göstərirlər ki, Rus xarici siyasətində Lavrov, Rus müdafiə nazirliyində insanlar, Rus mediasında insanlar ki, yox, bizim Qafqaz siyasətimiz imperial təfəkkürlə davam eləməlidir, mərkəzində də Ermənistan olmalıdır, Azərbaycan kimdir, nəçidir, biz onunla hərbi dinlə danışmalıyıq, təzik yolunla danışmalıyıq, Ermənistanın əzilməsinə imkan verməməliyik və bu ənənəvi xət Rusiyada hələ də güclü olaraq davam eləyib. Biz bunu Lavrovda gördük, sıx-sıx. Lavrov hərəkətlərində gördük, Narışkin hərəkətlərində gördük ki, o Severinin şey. Yəni biz o işarələr gördük, onlar bizi günahlandırırlar ki, güya biz bura Suriyalı teröristlər gətirirdik filan. Diqqət edirsən, yəni bu Rusiyadakı alternativ gücdə yox, ənənəvi gücdə ki, artıq neçə ildir Amerika, 100 ilə yaxındır ki, regiona baxışı, hətta Pyotrla bəri 300 ildir. İmperialist və bunun da sərt gücünlə həyata keçirilməsi prinsipi ilə həyata keçirib. Onlar deyirlər, Azərbaycan bizim 200 ildir işğal müstəmləkəmizdir, biz Azərbaycanla niyə hesablaşmalıyıq? Deyəcəyik, bunu elə. Elədin, eləmədin, ordunu yer edəcəyik. Başa düşmədin Azərbaycan. Bəlkə doğrudan ordunu yer edəmirəm, o zaman Ermənistan üzərindən intiqamımızı alacaq. Ancaq, biraz əvvəl dediyim o qlobal və regional reallıqlar içərisində Putin və onun təmsil etdiyi zihniyyət, ona Rus dərin devlet axırla deyə bilərik, onlar daha pragmatik. Yəni o dəli domrul metodu ilə girək filan, onun orta və uzun vadədə çox böyük risklər yaradacağını görürlər. Məsələn, Ukraynada Kırım'ı aldılar, Qazpromun Amerika sanksiyalar tətbiq elədiyi, Qərb sanksiyalar tətbiq elədiyi, Qazpromun 500 milyard dollara yaxın maliyyəti vardı, Rusiyanın əmli dəyəridir, 79 milyard dollara düşüb. Yəni, bu da nə deməkdir? Bu da Amerikan Rus büdcəsinin dolmaması deməkdir. Rusiyadakı Kremlində oturanların oturə bilməməsi deməkdir və eyni zamanda Rusiyanın bütün regionlarda və qlobal siyasətinin maliyyələşdirilə bilməməsi deməkdir. Dolayısıyla daha ağıllı hərəkət eləmə tərəfdarları Putin xətti üzərindən, Putin üzərindən bu şeyləri eləyirlər. Ancaq onlar eləyəndə digər tərəfdə də boş durmurlar axı. Bir, Rusiyanın içərisində buna qarşı çıxanlar var. İki, Ermənistanın içərisində o ənənəvi Rusiyanın xarici siyasətinin, Qafqaz siyasətinin qorunmasını istəyənlər var. Onlar da istəyirlər ki, erməni lobbisi üzərindən bu prosesləri tənzimləsinlər. Üçüncü, Azərbaycanda da, yəni bu iki xət
Üçüncü de Azerbaycan'da da tabii ki Rusya'nın yeni harici siyaset anlayışına, yeni hedefine değil anlayışına ve vasitelerine adaptasyon olmayanlar var. Mesela Rusya'daki o enenevi imperialist zihniyetin Azerbaycan'da 5. kolonası var. Onlar da Moskva'dan onlar düğmeye basırlar hem Ermenistan'da hem Qarabağ'da hem Azerbaycan'da her yerde proses başlayır. Çünkü ellerinde Rusya'da təhlükəsizlik orqanlarının bir hissəsi var, bürokrasinin bir hissəsi var, Ermənistanda yeni şəkildə, Qarabağda bunların çox ciddi agentura şəbəkəsi var, o siyasi gücləri var, Koçaryan, Koçaryanın dəstəkçisi, Balasaryan filan, Azərbaycanda da şübhəsiz 5-ci kolonna var. Dolayısıyla bu istiqamətlərdən yeni yaranan, regionda yeni yaranan vəziyyəti pozmağa, sabotaj eləməyə çalışırlar. Daha əvvəllər əngəlləyə bilirdilər, indi əngəlləyə bilmədilər. 44 gün ha çalışdılar ki, Rusya 2016'da kim müdaxil eləsin, daha əvvəl kimi dayandısın filan, mümkün olmadı. En sonda Putin axıra qədər 44 gün dayandı ki, yox. Sonda təbii ki, özünə lazım olanı almaq üçün həmlə elədi. Buraxmadı da tam həll eləyək. Biz Xankəndini də alıb erməniləri Kəlbəcərdən qovsaydıq, bizim Rusya ehtiyacımız olmayacaqdı. Rusiyanın bölgədəki imajı sıfırlanacaqdı. Geosiyasi imkanları sıfırlanacaqdı. Bizə yönəlik təzyiq imkanları minimizə olacaqdı. Təbii ki, Rusiyanın başda Putinin belə bir istəyi yoxdur. O istəyir ki, Rus daha mədəni, dırnaq arası deyirəm, daha mədəni vasitələrlə Azərbaycanı əlində tutsun. Daha az maliyyə xərcləyərək, daha az etiraz görərək. Bu şeylərsə. Təbii ki, bu sülh məramlarının hərəkətlərinə də yansıyır. Artıq o Rus sülh məramlarının özlərinin də istər zabit heyəti, onlarda da bir xristiyan şeyi var, təəssüf keçdiyi var. Çünki erməni, xristiyan, bulğar, xristiyan, bunlar da o damardan girməyə çox və yaltaqlıq eləməyə çox yaxşı bacarırlar. Tort pişirirlər, aparırlar filan. O yumşaq şey, 200 ildir çünki xidmət ediblər Ruslara. O motivin rolu var. Özün göstərir orada təbii ki. Sonra Türk əleyhdarlığı, Müslüman əleyhdarlığı heç şübhəsiz Rus vətəndaşında, məsələn, mənzərənin bir tərəfində şey, erməni bir tərəfində Azərbaycan duranda istər istəməz Azərbaycana daha antipatik tanım adətən. Daha antipatik, daha neqativ yanaşma var Azərbaycanlıya, Türkiyə, Müslümana, amma Erməniyə daha pozitiv bir şey var. Bu da özünü təbii ki yerlərdə göstərir. Deməli, burada birinci məqam prosesin. Moskva tərəfindən müxtəlif imkanlarla, Moskvadakı müxtəlif ənənəvi yanaşmanın tərəfdarları tərəfindən sabotaj edilməsi. İkincisi, Ermənistan və Qarabağdakı ermənilərin bu prosesdə olabildiyincə prosesi sabotaj edib Rusiyanı provokasiya, təhrikə çəkib həm öz tərəflərində durmağa, öz səngərlərində durmağa məcbur eləməsi, təşviq eləməsi. Həm də Azərbaycanı hissləndirib Rusiyanı Rusiyaya qarşı çıxışa. Çünki ermənilərin 200 ildir xarici siyasəti belə olub. 300 ildir, hətta Pyotrdan bəri. Təməl iki məntiq var. Azərbaycan torpaqlarını işğal eləmək, Qafqazda Azərbaycanların şeylərini ələ keçirmək. İki, bunu eləyərkən Rusiyanı öz səngərlərində tutmaq. Yəni ki, biz onları döyən kimi Rusiya çıxsın, qoymasın. Rusiya çıxsın, bizi işğal eləsin. Rusiya çıxsın, bizə qarşı hərbi əməliyyatlar keçirsin. 200 ildir bu prosesin üstündə işləyirlər. 200 ildir bunda müəyyən bir nəticə gəlib çıxıblar. İlk dəfə oldu ki, 44 gündə Ruslar müdaxilə eləmədi. Nəticəni də hamımız gördük. 44 gün boyunca müdaxilə eləmədilər və biz nəticəni gördük. O müharibə 15 gün, 20 gün davam eləsəydi və bizim də niyyətimiz olsaydı o şeyə, bizim də niyyətimiz olsaydı geosiyasi şəhətlər ondan kömək, yəqin ki, Azərbaycan olsa İrəvana da girərdi Naxçıvan üzərindən. Yəni bunu şişirtmə kimi demirəm, vaka kimi deyirəm ki, nəticələrə baxaraq. Ancaq bu dərəcədə yəni şeydir. Bunlar ermənilər də bunun fərqindədirlər. Ona görə ola bildiyincə rusları öz yanlarına saxlamaq istəyirlər. Orada da Qarabağ erməniləri daha mümkün seyirlər ki, bilirlər ki, ruslar çıxdığı gün tamamən Azərbaycan avtoritetinin altına girmək məcburiyyətində qalacaqlar ya da oranı tərk etmək məcburiyyətində qalacaqlar. Ona görə çalışırlar sabotaj eləsinlər. Burada üçüncü amil Azərbaycan rəhbərliyinin, Azərbaycan tərəfinin doğru strateji kommunikasiya aparmamağıdır. Üçüncü məqam da budur. Məsələn, indi siz Rüstəm bəyin sizin də sualınızın içərisində vardır ki, bayraqları yer içdimirlər. Orada nə qarırlar? Baxın, mənim əlimdə sahədən də biraz bildiyim bir informasiyanı, o keçən də mətbuatlara çıxdı o. Amma mənim əlimdə belə bir informasiya vardır ki, Kremldən qondarma
arsaq baraqlarını yığışdırma ilə bağlı ciddi təlimatların getdiyini mən eşitmişəm. Sahədə olan insanlardan da bəzən soruşuruq. Çünki bizim işimiz elə ki, bəzən onu soruşuruq. Artı Ermənistan, Qarabağdakı Xankəndindəki mərkəzi binalardan, əhəmiyyətli bir hissəsindən, hətta o əsas Arayıkın oturduğu yerdən belə bu bayraqların söküldüyü ilə bağlı. Mən nisbətən ciddi sayılacaq məlumatlar demişəm. Amma bu məlumatlar Azərbaycan mətbuatına çıxarılmır. Bu da Azərbaycan rəh tərəfinin strateji kommunikasiyasını doğru aparmamasının nəticəsidir. Hə, belə ola bilər. Ola bilsin ki, ruslar da deyirlər ki, biz bunu elə səssiz aparaq ki, Ermənistan tərəfi deməsin ki, ruslar bizi satdı. Nə şişiyansın, nə şəhəl. Bu bir həssasiyyət ola bilər. Bəli, yəni o şeydir. O ki, qaldı o bayraqları göstərməyə. Bax, fikir verin o bayraqların olduğu yerə. Bayrağı biz harada görürük? Bir. Hə. Biz bayrağı harada görürük? Tortun üstündə. Ermənilərin. Hə. Ondan sonra. 2-3 yerdə görürük. Bir tortun üstündə gördük. 2. Məktəbdə bu mülki müdafiə dəstləri vardı. Biz orta məktəbdə filan keçirdik onu. Mülki müdafiə dəstlərində ruslar gəlir, rus hərbiçilər gəlib orada mülki müdafiə dəstləri verəndə orada görürük. Rus bayrağının yanına tez bu arsağın qondarma əskisini də qoyurdular. Orada görürük. Bir də üçüncü lap böyük problemdir, amma bunun üzərində ciddi durmalıyıq. Üçüncü, onlar müəyyən güyər hərbi şeylər yaradıblar, postlar. O postların üstündə. İlkisi, bu üçünə də bizim sərt mövqeyimiz olmalıdır. Dördüncü harada? Bu günlərdə çıxmışdı. Bu gündə yollarda. O hardadır? Yollarda o işıq dirəklərində bir tərəfdə rus bayraqlar, o bir tərəfdə. Bəli, bəli, yollarda. Hə, bəli, bəli. İndi burada bizim mövqeyimiz rus sülh məramlarına. Burada daha qərarlı bir şəkildə bu bayrağın sökülməsi prosesini aktiv həyata keçirməyi tələb eləməliyik. Bu da mövqeyi olur. Bunun iki səbəbi ola bilər. Biz bunda yetərli qədər həssas davranmırıq. Həssas davranmamamızın, halbuki ictimaiyyət bundan çox ciddi, haqlı olaraq çox ciddi həssasiyyət duyur, deyir ki, olsun. Bunun da iki səbəbi var. Bizimkilər, bir, bu prosesdə rusların, rus sürməlamların prosesi sabotaj etməməsi üçün daha yumşaq davranır ola bilərik. Bu bir. İkincisi, yəni ki, şey eləməyək də, adamları qızıqlandırmayaq, bizim istiqamətdə əməkdaşlıq davam edəsin. Bu birinci şeydir. İkinci səbəb də ola bilər ki, biz bizim üçün daha önəmli bir məsələ ola bilər. Biz orada bayrağı yığışdırmaqdan daha çox Azərbaycan əlaqədar qurumlarının orada yerləşməsinin üzərinə iş görə bilərik. Yəni, məsələn, tutaq ki, o bayrağı fikirləşir ki, mən bayrağı oradan endirtməyim də, endirtmək yerinə onu bir səbəb kimi, bir bahanə kimi istifadə edeyim. Deyim, bax, qardaş, siz sülməramlı kimi haqlarınızı yerinə yetirmirsiniz. Azərbaycanın buradakı hüquqi yuridisiyasını təmin eləmirsiniz. Deməli, nə lazımdır? Biz burada olmalıyıq. Sən demirsən, nə şişansın, nə kebab. Mən onu qəbul eləmirəm. Tamam, sən eləmə. İmkan ver, mən eləyim. O, sən pis adam olma, amma imkan verin, mən nə edəcəm? O zaman mənim təhlükəsizlik orqanlarım, mənim hərbi gücüm, mənim hüquqi orqanlarım, hüquq mühafizə orqanlarım gəlib oralara yerləşsin. Ondan sonra biz o bayrağı çıxardıb atarıq. Problem deyil. Bu, məncə bu ikinci xət üzrə iş gedir. Ancaq problem nədir? Problem nədir? Bizim burada iki şey var. Azərbaycan rəsmiləri lazımi strateji kommunikasiyanı aparmırlar xalqına. Xalqı bilgiləndirmirlər. Ondan sonra informasiya vermirlər. Informasiya verməyəndə də xalq onun informasiyanı almaq üçün ya rus, ya erməni mətbuatına müraciət edir haqlı olaraq. Orada da həm erməni mətbuatı müharibə dövründə gördü ki, yalanlara yazırlar. Öz xalqlarını da alladılar, bizi də alladılar. Yadınızdadır, biz Hadrutələ keçmişdik, bayrağımızı çaxmışdıq. Ondan sonra Şuşaya yaxınlaşmışdıq. Bunlar deyirdilər ki, nə Şuşa, biz Şuşa Gəncəyə yaxınlaşırıq. Yadınızdadır, müdafiə naziri səviyyəsində. Yəni, bəli, bax, bu təbliğat var, bu təbliğat. Və Rusiya mediasında da erməni gücü bizim gücdən üstündür, hər mənada. Adi bir üçün buna verim. Sputnik, Rusiyanın ən böyük qlobal media layihəsi Sputnikdir. Sputnik rəhbəri bir ermənidir. Maria Sumanyan. Bu belə erməni gücünü orada göstərmək baxımından əhəmiyyətlidir. Bizim bu birinci hissə, yəni bizim rəsmi orqanlar
öz strateji kommunikasiya söhbətlərini eləyə bilər. Halbuki biz müharibə dövründə bunu yetərincə uğurlu eləmişdik. Hər gün müdafiə nazirliyi, Hikmət Hacıyev, ondan sonra prezident çıxırdılar. Erməni yalanlarına qarşı hər əsə öz kompetensiyasına uyğun, öz səvi, öz standartlarına və öz şeylərinə uyğun, rütbələrinə, vəzifələrinə uyğun yalanlamalar eləyirdilər. Bu strateji kommunikasiyanı aparırdılar, cəmiyyətlə aparırdılar. Ki cəmaat deyirdi ki, erməni belə deyib, sonra gördün ki, müdafiə nazirliyi tam tərsini subutanla qoydu ortaya. Şey olurdu. Bunu eləmirlər, bu bir. İkincisi də bizim cəmiyyət informasiya baxımından, öz yəni informasiya olmayanda güvənsizlik artır. Bizim cəmiyyətdə deyirlər, deməli ki, ermənilərin dediyi düzdür. Bizimkilər sakit durublarsa, ermənilərin dediyi düzdür. Kimin mənzərə yaranır bizim cəmiyyətdə? Cəmiyyətin belə qayğılar taşıması yetərincə normaldır. Çünki hakimiyyətin görəvi, vəzifəsi cəmiyyəti aydınlatmaqdır. Onun doğru düşünməsini saxlayacaq informasiyaları verməkdir. Sən o informasiyanı verməyəndə o gedib erməni qaynaqlarından, rus mənbələrindən ya da müəyyən provokativ məlumatlardan alacaq bunu. Dolayısıyla ictimai rəy yanlış formalaşdırılacaq. Bəli, deməli, bu soru da cavab verdik. Başqa bir sual yoxdur gördüyümü dəyilə. Və artıq biz saat yarımdır ki, söhbətimiz gedir istəyirsiniz, və düşünək. İstəyirsiniz bir dənə. Aha, buyurun. İstəyirsiniz bir dənə, olam ki, cəmiyyəti maraqlandıran bir şey, iki şey daha var. İstəyirsiniz o mövzularda da maraq göstərir. Bir, rus-türk münasibətlərinin gələcəyi ilə bağlı məqam. Bir də ikincisi, bəlkə cəmaat deyəcək. Bu, hamıya maraqlı ki, bu 3X, yəni Xankəndi, Xocalı, Xocavənd. Buranın axırı nə olacaq? Azərbaycan bura nə qayıdacaq? Qayıdacaqmı? Ümumiyyətlə, orada Azərbaycan bayrağı dalğalanacaqmı? Bu, bizim cəmiyyəti çox maraqlandıran sualdır. İstəyirsiniz onunla bağlı da mənim subyektiv fikirlərimi. Bunlar rəsmi fikirlər deyil. Çünki mən rəsmi adam deyiləm. Mənim elə kəşfiyyatım, məşfiyyatım da yoxdur ki, geniş şey eləm. Amma mən gördüklərimdən, ində nə qədər baş verənlərdən, ümumiyyətlə, qlobal, regional hadisələr kontekstindəki məsələlərə bu kontekstdə baxıb ən azından öz fikirlərimi sizinlə paylaşım ki, yəni nə ola bilər? Xankəndində önümüzdəki dönəmdə biz nə gözləyə bilərik? Buyurun, 15-20 dəqiqə. Bu Xankəndi ilə bağlı məsələni belə yozmaq olar. Bəli, bitirərəm. Bəli, çox çəkməyəcək zaten, 5-6 dəqiqədə. Xankəndi ilə bağlı, baxın, ən son belə ciddi baxanda bu proses, bu bir prosesdir. Bu prosesin hərbi hissəsi vardır. Azərbaycan tərəfi bunu həm hərbi mənada Azərbaycan ordusu, həm Azərbaycan əskəri, qəhrəman Azərbaycan əskəri, həm Azərbaycan diplomatiyası, həm də Azərbaycan dövləti bu prosesi hərbi, siyasi və strateji kommunikasiya, yəni informasiya müharibəsi şeyində, prosesində uğurlu apardı. 44 gün içərisində biz bunu uğurlu gördük. 3 dəfə ordunun zaten getdiyini bildik 44 gün ərzində nələr olduğunu. Diplomatik olaraq 3 dəfə şeyi müharibəni dayandırmaq üçün cəhdlər oldu. Azərbaycan bunları manevr eləyərək bunları dayandırmadı. Davam elədi. Ondan sonra strateji kommunikasiya ilə bağlı prezidentin təxminən 40-a yaxın müsahibəsi, ondan sonra Hikmət Hacıyevin addımları, açıqlamaları bunlar müəyyən mənada hərbi, siyasi və informatik mərhələdə Kiyaz da orada aktiv rol aldı platform olaraq. Burada mühüm bir şey yaşandı, uğur yaşandı. İndi biz problemin ikinci mərhələsindeyik. Problemin ikinci mərhələsi siyasi, diplomatik, praktiki mərhələdir. Yəni, ruslar artıq gələndən sonra, bölgədə ateşkəs olandan sonra biz artıq ikinci mərhələ keçmişik. İkinci mərhələdə öz içərisində iki hissəyə bölünür. Yəni, hüquq siyasi mərhələ və praktiki mərhələ. İki hissəyə bölünür. Bu hissənin birincisi, bir hissəsi, Xankəndi kontekstində danışıram. Bu hissənin birincisi, orada rusların tərəfsiz qalmasını saxlamaqdır. Onlar bu tərəfsizliyi saxlamaq üçün iki addım edir. Bu şey içərisində saxlamaqdır. Bunu həyata keçirməyə çalışırıq ki, ola bilsin ki, o sabotajlar, provokasiyaların, ondan sonra Rusiyanın və Rus sülh məramlarının, Rus ordusunun orada daha əvvəl 366-cı ala kimi ya da imperial güc kimi, sülh məramlıqdan xaric bir güc kimi davranmasını əngəlləməyə çalışırıq. Bu siyasi yolla, aydındır ki, bu siyasi hüquqi yolla mümkündür. Bunun üçün də, məsələn, biz hal-hazırda statusuna bağlı gərgin müzakirələr gedir. Sülh məramların həm bunu şey dedi, bizim tərəf bunu demədi. Bunu həm Mevlüt Çavuşoğlu dedi.
Türkiyənin rəhbəri, Türkiyənin xarici işlər naziri. Həm də Lavrov dedi ki, ən son müsahibə şeyində 2020-ci ilin xarici siyasət yekunlarını təhlil edən mətbuat konfransında dedi ki, Rus sülh məramlarının statusu ilə bağlı müzakirələr davam edir. Bir, onlar çalışırlar ola bildiyincə daha geniş, daha uzun müddətli və beynəlxalq statusu almış bir sülh məramlı şeyləsinə. Bir, çalışırıq daha marjinal, daha məhdud, daha az, daha zəif və beynəlxalq statusu almamış daha şərtli bir Rus sülh məramlısı korpusu orada görür, hətta daha məhdud. Bununla bağlı müzakirələr gedir, görünür ki, artıq 2 ayda onlar oradadır və biz 2 ayda bu məsələlər öz halini tapmayıb. Bu onu göstərir ki, bizim tərəf burada diplomatik, gərgin diplomatik müzakirə gedir. Qızğın mübarizə, yəni 2 ayda Ruslar oradadır, amma onun statusu ilə bağlı diplomatik müzakirələr davam edir. Bu onu göstərir ki, orada gərgin diplomatik şey var, mübahisələr var. Bu bir tərəfidir. İkinci tərəfi ondan ibarətdir ki, əhalinin oraya qayıtması. Əhalinin oraya qayıtması bizim iki istiqam, onun da iki hissəsi var. Bir, ermənilərin oraya qayıtmağı, ki Qaxan kəndində yaşayan erməni. Burada söhbət 1989-cu illər Ermənistan Qarabağda yaşamış ermənilərdən söhbət gedəcək. İndi ora 50 min ruslar, ora 50 min erməni qaytarıblar. 50 min erməni qaytarıblar. Doğru yalan. Biz bilmirik onlar içərisində neçəsi, neçə faizi 89. Bəli, amma bu o demək deyil ki, bilməyəcəyik. Xeyr. Azərbaycan tərəfinin əlində, Azərbaycan dövlətinin əlində 1989-cu ilə qədər orada kim yaşayıb? Onlarla bağlı müfəssəl siyahı var. Yəni sabahlarımı biz ora qaydanda eşidəcəksiniz ki, bir 5 il, 6 il içərisindəki prosesin içərisində. Məsələn, 3-4 il sonra eşidəcəksiniz ki, Azərbaycan AKOP-un qulağından tutub qovub ölkədə. Niyə? Vətəndaşlıq vermirəm. Niyə? Çünki sən bura gəlmişsən Suriyadan. Sən bura gəlmişsən İravandan. 89-dan sonra. 93-də gəlmişsən. 2005-də gəlmişsən. Mən sənə vətəndaşlıq vermirəm. Miqrasiyon kartla vermirəm. İndi o ola bilər Bakıdan Sumqayıtdan gedənlərə müəyyən bir tolerans saxlasınlar, çünki onlar Azərbaycan vətəndaşıdır da, yəni Azərbaycanın bir tərəfindən o tərəfinə gediblər. Nəsələn Gəncədən Bakıya gedirsən filan, o elədir. Ona yəqin ki bir tolerans olar, amma Azərbaycan xaricindən 89-dan sonra ora gələn kim varsa biz hamısını oradan çıxardacağıq. Necə? Vətəndaşlıq verməyəcəyik. İndi vətəndaşı olmayan bir ölkənin adam nə olur? Xarici vətəndaş kimi qalır. Xarici vətəndaş olanda ona miqrasiyon kart vermirsən. Ondan sonra polis qulağından tutur atır çölə. İstəyirsən hər hansı vətəndaş olursan ol. Amerikan vətəndaşı ol, İsrail vətəndaşı ol, laf Türk vətəndaşı ol. Yəni Rus vətəndaşı ol. Sən miqrasiyon kartın yoxsa sən cərməni belinə yapışdırıb qovurlar ölkədən. Yəni bu olacaq. Birinci o. İkinci də indi bu mərhələ yekunlaşdı demək olar ki. İndi ikinci mərhələ başlayacaq. Önümüzdəki dövrdə biz bunu görəcəyik. 2021 boyunca. Yavaş-yavaş Azərbaycanlıların regiona qayıtmağı. Yəni orada yaşayan, kəndində, Xocalıda, Xocavənddə yaşayanların ora qayıtmağı prosesi başlayacaq. Onun üçün də texniki, yəni yaşam şərtləri orada yaranmalıdır. Yəni məsələn tutaq ki, sabahlarımı Rüstəm bəyə dedi, ya da sakinlərimizə dedi ki, mən özüm Ağdamlıyam. Bizə dedi ki, durun gedin Ağdamda yaşayın. İndi mən deyəcəm ki, qardaş mən Ağdama getmək üçün sən gərək orada minanı təmizləyəsən. Orada yaşanacaq şərait qurasan, mənə çalışa biləcəyim iş verəsən, marketimi açasan ki, mən orada kartofumu, soğanımı, çörəyimi ala biləyim, mən gedim orada yaşayayım. Bu zaten Qarabağda, Ağdamda, Füzulidə bu 3 il çəkəcək, ən rahat 3 il. Minaların təmizlənməsi, inşaat prosesi filan, hələ biz o proses biraz uzamanın səbəbi də olacaq. Çünki niyə? Çünki biz Ermənistandan təzminat almağa çalışırıq. Onun üçün biz 2021 boyunca mümkün olan bütün Avropa İttifaqı, BMT, Beynəlxalq Müstəqil Ekspert Şuralarının hamısını gətirəcəyik ora ki, baxın ermənilər buranı nə hala qoyublar. Onlar onların hesablamasını eləsinlər. Hesablama eləyəndə bu çəkəcək bir il. 2020-nin axırına qədər. 21-nin axırına qədər. Ki biz o hesablamalar olsun ki, sabah biz onları məhkəmədə Ermənistanın qarşısına təzminat kimi təqdim eləyək. Alarıq, almarıq, o ayrı söhbətdir. Amma bunu şərt kimi qoyacaq qabağına. Dolayısıyla onu prezident də ən son çıxışında dedi ki, o 2020-nin nəticələrini şeyləyən yenilikdən sonraki çıxışında da dedi ki, biz orada həm öz ekspert qruplarımız, həm də beynəlxalq ekspert qruplarını ora gətirəcəyik. Onlar indi pandemiyadır filan da onların ora gəlməyə. Təsəvvür elə ki, onlar marta gəlsə bura, o proses bir 6 ay çəksə, rahat 6-7 ay çəkəcək o, sentyabra qədər orada elə yerlər var, orada məsələn inşaat getməyəcək. Məsələn, ancaq yol çəkib saxlayacaqlar. Yəni o yolları çəkəcəklər ki,
bərpa işləri getsin, bərpa işləri getmədən onların qiymətləndirilməsi getsin. Və bizim ora yerləşməyimiz, yaşamağımız, Ağdamda belə yaşamağımız, Füzulidə belə yaşamağımız rahat bir üçün çəkəcək praktik olaraq. Həmin müddətdə Xankəndində də bizim, hətta ola bilər biz Xankəndinə Ağdamdan tez yaşayaq Xankəndində. Niyə? Çünki orada şərtlər mümkündür. Orada nə olacaq? Xankəndinə gedən adam gərək təhlükəsizliyi təmin ola. Bu o demək ki, Azərbaycan təhlükəsizlik qüvvələri, Azərbaycan polisi, Azərbaycan ordusu, Azərbaycan təhlükəsizlik xidmətləri, Azərbaycan inzibati müəssisələri, qurumları gedib ora yerləşsin. Birinci dövlət müəssisələri ora gedib yerləşməlidir təhlükəsizlik. Təhlükəsizlik orqanları, inzibati qurumlar, iqtisadi qurumlar, Azərqaz, Azərsu gərək ora gedib yerləşə. Ondan sonra. Sonra orada əhali üçün onların evləri, zadı hamısı kimin evi köhnədir, onlar qaytarıla, ya da yeni evlər tikilə, ya da oradakı ermənilər oradan çıxarıla. Yəni o proseslər gedəcək. Konkret deyəcəklər ki, böyle, sən bura filan kəsin evidir. Azərbaycanlı vətəndaşa deyəcəklər ki, heç bu evində yaşamaq istəyirsən, desək deyəcəklər erməni çıxdım. Hələ sən 2005-də gəlmişsənsə, 89-dan sonra gəlmişsənsə, vəbşi sən ümumiyyətlə, sən ölkəni tərk eləyirsən, sən qovurq ölkədən, çıxıb gedəsən. Belə bir proses olacaq. Bunları həyata keçirmək üçün də Azərbaycan orada bir inzibati mexanizma quracaq. Artıq prezident fərman verib mənim bağlı ki, orada Qarabağda xüsusi nümayəndəliklər yaransın. Bu, özünə məxsus bir idarə etmə formasının ilkin işarətləridir. Nəticə nə olacaq? Xankəndinə Azərbaycan vətəndaşı, Rus mənşəli bir Azərbaycanlını xüsusi nümayəndə kimi təyin edəcək prezident. Ya mer, ya icra hakimi, ya xüsusi nümayəndə, indi son dövrlər xüsusi nümayəndə təyinatlar başlayıb. Onu təmin edəcək. Yanına bir erməni, bir dənə də Azərbaycanlı muavin. Ancaq baxılacaq erməni nümayəndə Azərbaycana qarşı silahlı üsyanda, ondan sonra dövlət əleyhinə hərəkətlərdə iştirak eləməmiş olsun. Buna da baxacaq təbii ki. Hamısı bunlar, hamısı nə tərkib yerə işə götürüləndə hamının polisdən, təhlükəsizlik orqanlarından Daşqanalı bütün şəcərəsini çıxardılar ortaya. Orada da təbii ki, elə mənzərələr olacaq. Ehtimal var Bakı erməni. Yavaş-yavaş orada oturulacaq. Azərbaycan vətəndaşı olan yox. Birinci adam, yəni belirləyici, hə, şey ola bilər. Bakı ermənisi ola bilər, hə. Muavinlərin biri Bakı ermənisi ola bilər, amma ola bilər Xankəndində akademisyen olan, ondan sonra liberal görüşləri ilə tanınan, bu işlərə mühəndisliyi işləyən, məsələn bu siyasi məsələlərə çox qarışmayan, əhali içərisində də yerli əhalidən biri olmalıdır ki, biraz nüfuz olsun da. Çünki Bakı ermənisi heç kim tanımayan birini aparıb qoysan ora, oradakı o cəmiyyətin idarə edilməsində effektiv olmaya bilər. Yəni yerli cəmaatdan, amma dediyim ki, məsələn adam mühəndisdir. Mühəndisliyi məsələn tutaq ki, Xankəndindəki universitetin rektorudur. Cəmiyyətdə tanınan biridir, amma mühəndisliyi siyasi məsələlərlə ilə məşğul olmayıb. Elə məşğul olur. Məsələn, onu götürüb qoya bilərlər məsələn. Erməniləri təmsilən ora. Erməni cəmiyyətində də biraz o yerəl Qarabağlılar arasında da müəyyən nüfuz olan, çox hörməti olan biri olmalıdır ki, effektiv olsun. Çünki hörməti olmayan bir adamı bir yerə alıb burada icra hakimi təyin edəndə deyirlər, onu nə təmin edir? Düzdürmü? Yəni, belə bir şey olur. O Azərbaycanlı, sonra yavaş-yavaş o mexanizm ora yerləşdikcə, biz baxacaq orada, kim ki Azərbaycanda 89-dan öncə Azərbaycanda orada yaşayıb, onun evladıdır, Qarabağ doğumludur ya da Qarabağda şeylər, hə, biz onu orada saxlayacaq. Vətəndaşlıq verib saxlayacaq. Kim deyil, vətəndaşlıq verməyəcəyik, vətəndaşlıq verilməyən, xarici vətəndaşa, miqrasiya kartı da verməyən nə tər olacaq, o şəkildə gedəcək. O ki, qaldı, burada ən əsas məsələlərdən biri Laçın koridorunu olacaq. Dolayısıyla Xankəndində, sonra Xocalıdan hamı çıxacaq, çünki Xocalıdakı bütün ermənilər ora sonradan gəlmədi. Ora ancaq Azərbaycanda gedib yerləşəcək. Xocalı bizdə bizim üçün mənəvi simbol olan bir şeydir. Xocalı elə bir müharibənin namusudur. Ona görə Xocalıda biz bir dənə erməni saxlamayacaq. Çünki ora erməni kəndi deyil. Yəni Xocalıdakı o soyqırımın ruhuna orada bu bizim üçün prinsip məsələsidir. Orada bir dənə erməni qalmayacaq. Çünki orada heç vaxt bir dənə erməni yaşamayacaq. Onlar oradan çıxıb gedəcəklər. Harda yaşamısan? Xankəndində, orada. Harda yaşamışsan? Haldurutda məsəl üçün. Orada. İndi Haldurutda da heç qayıda bilməyəcəklər yəqin ki. Plus Azərbaycan ora. Plus Azərbaycan ora Ermənistandan köçən, Bakıda yaşayan, başqa rayonlarda yaşayan
Qərbi Azərbaycanlıların da yerləşməsi prosesini aparacaq. Deyəcək ki, qardaş, bunu aparıb oraya yer, ya oraya yerləşdirirəm, ya da qayıtsınlar Zəngəzura. Nə tər ki, ermənilər hələ o söhbətlər başlayacaq, siz görəcəksiniz. Nə tər ki, 50 min ermənini Xankəndinə gətirib yerləşdirmədik. 250 min indi dollar olub 400 min civarında. Biz də bunları Zəngəzura qaytarmaq istəyirik, qaydaraq. Hamısını qaytarmayaq, indi İranlıdakını qaytarmaq istəmirik, siz də Bakıdakını qaytarmaq istəmirik. Yarısını, 100 minin qaytaraq. Siz nə qədər Xankəndindəsiniz? 50 min. Biz 50 mini qaytarmaq istəyirik Zəngəzura. Naxçıvandan biz o məsələləri qoyacağıq. Olar olmaz ayrı söhbətdir. Amma bu bizim üçün diplomatiyada həmlədir. Erməni tərəfi təbii ki buna razı olmayacaq. Deyəcək, yo, Zəngəzura qayıtmayın. Hələ biz oradan bir balaca bir metr 12 dənə o, həyətin olduğu bir yolu, görüs yolun, qafan rolun nəzarətə götürmüşük, nəzər hakim edirlər. Təbii ki ermənilər ona razı olmayacaqlar, heç biri. O zaman deyəcək ki, biz bunları hara yerləşdirməliyik? Zəngəzurdan qovmuşuz bunları. Hara yerləşdirməliyik? Biz aparıb yerləşdirəcək Qarabağa. O da bir də görün, bəlkə acığa apardıq, lap Xankəndinə yerləşdirir. 50 min erməni var, 15 min Azərbaycanlı, 50 min də şeydən gələnləri, Zəngəzurdan gələnləri. Aparıq yerləşdirdik ora. Bir də gördünüz, elə oldu. Ya da Füzuliyə yerləşdirdik, Ağdama yerləşdirdik, yəni o şeydə. Və biz yavaş yavaş mənim qənaətim orada Xan kəndində Azərbaycan bayrağı da olacaq. Azərbaycan informası deyəm erməni polisi də olacaq. Erməni vətəndaşı hərbi xidmətini Azərbaycan ordusunda çəkmək məcburiyyəti çəkməyə çalışacaq. Onun şərəfinə nail olacaq. Çünki Azərbaycan vətəndaşıdırsa o adam. 18 yaş olsa gəlib orada şey eləməlidir. Yoxsa Bakıdakı bir adam hərbi mükəlləfiyyətdən qaçanda nə olur? Polis gəlib aparır. Orada deyil olacaq təbii ki. Sonra onlar oradakı marketlər Azərbaycan bankları orada yer alacaq. Ondan sonra Azərbaycan marketləri orada şey olacaq. Azərbaycan vergi şeyləri gedib o marketləri yoxlayacaqlar. Onlar Azərbaycan pul işlədəcəklər. Azərbaycan vergisi gedəcək və bunlar mərhələ olacaq. Yəni önümüzdəki mən 5 il içərisində bunların hamısının mərhələ-mərhələ həyata keçirəcəyini düşünürəm. Mərhələ-mərhələ. Həyata keçirəcəyini. Yəni Azərbaycan ordakı bu biraz həssas prosesdir. Sabotaja və provokasiya açıq, təhrikə aşıq prosesdir. Təsəvvür eləyin ki, orada bir dənə erməninin, o prosesin içərisində, bir dənə erməninin, hansısa bir Azərbaycanı, bir dənə ermənini çaxlasa, bu olacaq etnik münaqişə, bu işə Ruslar qarışacaq, Amerikalılar qarışacaq. Ona görə bu həssas aparılması gərəkən bu prosesdir. Ağıllı aparılması gərəkən, hisslərimizlə təmkinli aparılması gərəkən, amma məqsəd yönlü aparılması gərəkən bu prosesdir. Bu proses hamısı düşünürəm ki, aparılacaq. Sonra biz Laçınla bağlı görəcəksiniz, mənim təxminim 2021-ci ildə biz Laçın koridorunda sərhəd postu qurulması, gömrük postu qurulması, bunlar hamısını tələb edəcək və bunlar da Laçın çünki Azərbaycan regionudur. Ora sərhəd bölgəsidir. O sərhəd bölgəsində bizim postlarımız olacaq. Hamısı olacaq. Vergi orada olacaq, gömrük orada olacaq. Gömrük məsələn, tutaq ki, deyək ki, Xankəndindəki marketə şey gətirmək istədiniz. Şor gətirmək istəyirsiniz Ermənistandan. Yağ gətirmək istəyirsiniz. Orada istehsal olunan. Azərbaycan gömrüyü Laçında deyək ki, 36%. 36% vergi. Bir manatlıq şor olacaq, 1 manat 40 qəpik. Yol xərci də salsaq olacaq, 1 manat. Bəli, 1 manat 50 qəpik olacaq. Digər tərəfdən Azərbaycan İşğal bölgəsi olduğu üçün, yəni işğaldan azad edilmiş bölgə üçün, savaş bölgəsi olduğu üçün bütün Qarabağa, Kəlbəcər, Laçın, Hadrut, Xocavənd, Xankəndi, Xocalı, hamısına deyəcək ki, burada yaşayan əhaliyə güzəştlər tətbiq edirəm. Yəni, məsələn, ora investisiya qoyan şirkətlərdən şey almayacağım. Qeydikləri investisiya qədər, məsələn, 10 il vergi almayacağım. Ora mal ixraz eləyəm. Məsələn, ora Bravo market, nə bilim Aras market gedənlərdən vergi olmayacaq. Qida ürünlərindən vergi almıram. Bakıda 1 manata yazacağımız şor, orada düşəcək 80 qəpiyə. Bir tərəfdə 80 qəpili şor, eyni keyfiyyətdə. Bir tərəfdə 1 manata 50 qəpili şor. Erməni gətsin, qoysun ikisini də marketə. Çox böyük gəlir olan erməni, Xankəndinin erməni vətəndaşı şansını alacaq. Bir gün, iki gün, üç gün erməni şorunu alar 1 manata 50 qəpiyə. Amma dördüncü gün 80 qəpili Azərbaycan şorunu alacaq. Məcbur. Çünki həyat normallaşdıqca o şərtlər özünü göstərəcək. Yəni, bütün bunlar öz yerində. Dolayısıyla ümumi mənzərəni mən belə təsəvvür edirəm. Rus-Türk münasibətləri də bu kontekstdə problemləri də olsa, qarşılıqlı ziddiyyətlər, rəqabətlər də olsa, ümumiyyətlə, Qarabağda əməkdaşlığa adoqlanıblar. Məsələn, Suriyadakı kimi.
Ne kadar problemler olsa da çalışırlar en sonunda bunu her ikisi arasında müharibeye çevirecek bir gerginliğe çevirmesine. Bu olacak Karabağ'da. Sonra Kafkaz'da ümumi əməkdaşlıq olacak. Türkiye'nin Ermenistan'ın sərhədi açılacak. Bir şeyi unutmayaq. Kafkaz'da müharibə ne kadar ki işğal varıdır. Sərhədləri açmaq, prosesi normallaşdırmaq, əməkdaşlıq qurmaq bizim əleyhimizə işləyir. Çünki Ermənistanın güclənməsinə və bizim insanlarımızın gözündə adiləşməsinə, normallaşmasına xidmət edəcəkdir. Amma müharibə ki, işğaldan ki, xilas elədik bölgəni, biz indi normallaşmaq sərf edir. Normallaşdıqca bir tərəfdən Türkiyə, bir tərəfdən Azərbaycan iqtisadi gücümüzlə, siyasi gücümüzlə, mənəvi gücümüzlə, əhalimizlə çox ciddi bir Ermənistanın özündə belə çox ciddi bir təzyiq yarada bilərik. Yetər ki, şuurlu addımlarla bu prosesi dəstəkləyək. Ona görə prosesin normallaşması orta və uzun vadədə bizim lehimizə işləyəcək. Biz ağırlı işləsək, olanları unutmasaq, ondan sonra məsələn belə mənzərələr qarşılaşacaq. Görəcəksiniz ki, Azərbaycan şirkəti ilə Türk şirkəti bir dənə erməni şirkətinin aralarını alıb Zəngəzurda 100 min hektar yeri kiraya götürüblər. Nəyə keçəcək? Buğda. Qoyun saxlayacaq. Ondan sonra 89-cu ildə oradan qovulan Qərbi Azərbaycan qutarramından. Qərbi Azərbaycanlıların övladları gəlib orada o şirkətin rəhbəri, menecer olacaqlar. Bəli. Hə. Hə. Gedib orada şey eləyəcəklər. Məsələn Zəngəzur Logistik, Zəngəzur Holding, Basarkeçər Holding, Göyçə Rixos, Göyçə Rixos Otel. Bir də görürüz Azərbaycanlılar getdi ora. Yəni Azərbaycan tankı ilə gedə bilmədiyimiz İrəvana Azərbaycanlı menecerlər bu hərbi oxşayan maşınlar var, ey. Xod gedən maşınlar. Ciplərlə gedəcəklər. Yəni bir mənərə ilə qarşılaşa bilər önümüzdəki dönəmdə. Buyurun, kimin sualı var, buyursun. Bir türk yazıb sualımızı. Yəni hocamıza sormaq istəyirəm. Rus Dışişləri Bakanı Lavrov son açıqlamasında Qarabağ sorununu ileriki bir tarixdə çözmək üçün şimdilik ertələdik dedi. Bu açıqlamaya bakacaq olursaq, Rusiya Qarabağ sorununun sadəcə kendi çıxarlarına hizmet edəcək şəkildə yenidən oluştura bilirmi? Rusiyanın Qarabağda askeri güc olaraq kalması, Trans-Hazar tipi projelərlə Qazaq petrolü və Türkmen qazının Azərbaycandan Qarabağ-Türkiyə hattından batıya uzanmasını əngəllərmi? İkincidən başlayaq. İkinci ilə bağlı şunu söyləyəlim. Şimdi demin dedi ki, Rusiyanın bölgədə varlığı sorun yaratmaq deyil. Sorunların çözümündə aktiv rolu kimsəyə kaptırmamaq, çünki sorunlar o qədər büyüdü ki, Rusiyanın bu sorunları devam etdirmə məcalı yox. Sorunların çözümündə rol alıb, baxın, sosial bilimlərdə şöyle bir olay var. Bir süreci əngəlləyə biliyorsanız, əngəllərsiniz. Amma əngəlləyəmiyorsanız, o sürecin içərisinə aktiv dalıb, o süreci sizin çıxarlarınıza uygun şəkildə yönetmesini sağlarsınız. Şu anda Rusiyanın Qarabağda yapmaya çalışdığı o, başarır başarmaz bilmiyoruz. En azından şu anda yapmaya çalıştığı o. Bu süreç içerisinde bunu götürme. Bu şekilde. O ki kaldı Rus silahlı güçlerinin orada bulunması. Bunun probleme şey bak bakın bir tane örnek vereceğim. Ruslar Gürcistan'ı işgal ederken dahi Gürcistan'a intikam olarak Bakı Ceyhan'ı tehdit etmediler. Yani oranı bombalamadılar. İsteseler bombalarlardı. Büyük kriz çıkardı. Çünkü niye? Bunun çok büyük geosiyasi riskler yaratacağını düşünüyorlardı. Bir büyük geosiyasi riskler olduğu için bunu yapmazlar. İki, Rusya'nın bölgedeki amacı kriz, bir krizi daha büyük bir krizle engellemek değil. Bir krizi çözmek ama çözerken bunu yönetilmesini sağlamak. Rusya tam tersi. Hatta önümüzdeki dönemde Rusya orada projelerde mesela bu Çin'in Azerbaycan üzerinden Rusya Azerbaycan ve Ermenistan üzerinden Türkiye'ye gidecek demir yolunda Ruslar diyecek ki biz de ortağız. Türkler, Azerbaycanlılar biz. Gelin burada ortak olalım. %50'sini bana satın. Hatta mesela önümüzdeki dönemde muhtemelen sokarın belli kısımları özelleştirilebilir. Mesela ne? Azergaz var ya. Azergaz bu bizim gaz kullandığımız şey. O şirketi ondan ayırıp çünkü o sokardan farklı bir yere gidebilir. Onu şeye çevirebilirler. Özelleştirmeye çevirebilirler. Rusya'da
Gazprom'da filan onu almakta niyetli olabilir. Yani Rusya'nın buradaki amacı gerginliği yani sorunu büyütmek ya da yeni sorunlar yaratmak daha çok sorunları kendi çıkarlarına uygun biçimde kendi çıkarlarını maksimize edecek şekilde çözmek, burada da rol almak. Çünkü bu sorunlar çözülmezse Rusya'ya maliyet, Rusya'sı çözülürse Rusya'nın çıkarlarına zıt, Rusya ile beraber çözülürse Rusya'nın çıkarlarına uygun hale gelir. Rusya burada ne kadar aktif rol alırsa o kadar çok çıkarlarına uygun hale gelir. O zaman onun için böyle bir aktif sürecin içerisine gireceklerini düşünüyorum bu sürecin içerisinde. Hatta mesela şöyle bir beklenti içerisindeyim ben. 2-3 sene içerisinde Ruslar Gürcistan'a hadi gelin masaya oturup Abhazya sorununu çözelim. Siz onlara özellik verin, onlar da sizin otoritenizi kabul etsinler. Kafkas barış bölgesine dönüşsün. Burada Ruslar, Türkler, Ermeniler, Azerbaycanlılar, Gürcüler bir barış ortamında, bir ekonomik işbirliği, siyasi işbirliği ortamında devam etsinler tarzında bir önermeyle de gelebilirler. Zaten bu Kafkasya'da ortak emek işbirliği konusu zaman zaman Putin'in dile getirdiği veya Erdoğan'ın çok net açıkladığı, Azerbaycan'ın da işe geldiği noktalardan bir tanesi. Önümüzdeki dönemde bakın Cumhurbaşkanı Aliyev RBK televizyonuna yaklaşık savaşın ilk 15 gününde falan bir tane mülakat verdi. O mülakatta Rusya'yı çok sert eleştirdi. Ama eleştirirken de eleştirdiği konulardan bir tanesi de şuydu. Dedi ki Rus televizyonlarında Azerbaycan halkını, Azerbaycan ordusunu, benim şahsen kendimi hakarete varacak şekilde, Azerbaycan devletini hakarete varacak şekillerde takdirler yapılıyor. Bu takdirler Azerbaycan-Rusya işbirliğini çok geciktiriyor dedi. Çünkü bizim elimizde dedi 5 tane ortak işbirliği projesi var dedi. Bakın o projelerin isimlerini çekmedi. Sadece o RBK'da gitti. Orada da duruyor. Şu anda Cumhurbaşkanlığı sayfasında da duruyor bu. Yani RBK'daki mülakata bakarsanız o mülakatlara var. 5 tane ortak projemiz var dedi Ruslarla. Bu kendisi de Azerbaycan'la Rusya arasında, Kremlin'le Baku arasında ciddi bir işbirliği sürecinin içinde Türkiye'nin olacağı. Ciddi bir işbirliği sürecinin işaretleri. Dolayısıyla burada biz işbirliğinin artacağını gösteriyor. Tabii riskler var mı? Demin söylediğim gibi Karabağ'da sulh meramı işini sabotaj edenler gibi Rusya'da, Ermenistan'da, hatta Azerbaycan'da bu işi sabote edecekler var. Bu riskli bir süreç, hassas bir süreç. Ama şimdilik bu daha az problemli, işbirliğine yönelik olarak sürdürülmeye çalışılıyor. Bu devam eder mi? Şimdilik bu dengeler devam ederse Azerbaycan'da, Türkiye'de, Ermenistan'da ve Rusya'da bu liderler olduğu sürece devam eder. Sonrasını şimdiden kestirmek zor. Bu bir. İkincisi Karabağ'ın statüsü meselesi. Bakın Karabağ'ın statüsüyle bahsedesinde Azerbaycan basını, ben o Lavrov'un o mülakatını okudum. O sorulara, iki tane soru, üç soruya verdiği geniş cevabı okudum. Lavrov orada dengeli bir açıklama yapmaya çalışmış. Hem Azerbaycan'ın çıkarlarına uygun hem Ermenilerin çıkarlarına uygun bazı açıklamalar yapmış. Ne şiş yansın ne kebap, diplomatik bir hamlede bulunmuş. Ama statü konusuyla ilgili şunu söylemiş. Statü daha sonra konuşulacak bir şey. Şimdi daha sonra konuşulacak bir şey aslında her üç aktörün işine gelen bir şey. Mesela şimdiki şartlarda Paşinyan'ın işine gelen bir şey. Siyasi olarak bunu söylem olarak kullanıyor ama pratikte bunun gerçekleşmeyeceğini biliyor. Çünkü şimdi masaya statü gelirse Azerbaycan'ın tavrı net. Vermeyeceğiz. Bitti. Statü vermeyeceğiz. Bu şimdi buradan statüyü masaya koyup buradan Paşinyan bir şey alamaz. Alamazsa siyasi olarak risk yaratır. Ama bunu bir polemika konusu yapıp Moskova'da yaptığı gibi statü istiyoruz deyip bunu da işte Minsk grubu ile istiyoruz deyip zamana yayarak en sonunda da ben yapmaya çalıştım olmadı. Demeye getireceğini ben tahmin ediyorum. Daha dikkatli olmamız lazım. Mesela bunun artık işaretlerini vermeye başladı. En son parlamentoda şu Azerbaycan şehridir ne istiyorsunuz tarzında bir orası Azerbaycan şehri bunu kabul edelim tarzında açıklama yaptı. Muhtemelen bir süre sonra 6 ay sonra 1 sene sonra Azerbaycan'la Rusya Ermenistan arasında imzalanan barış anlaşmasında da Karabağ'ın Azerbaycan toprağı olduğunu kabul edecek. Çünkü kabul etmezse o anlaşma imzalanmaz. İmzalanmazsa Azerbaycan'dan Türkiye sınırları açmaz. Buna da şu anda Paşinyan'ın ve Ermenistan'ın ihtiyacı var.
bu hadiseyi soyutarak muhtemelen önümüzdeki dönemde statüyle mesela bu gelecek. Rusya da bu sürece girmek istemiyor çünkü girerse taraf olmak zorunda kalacak. Bir tarafta Azerbaycan statüyü vermiyorum diyor. Statü yok. Cumhurbaşkanı dediğim gibi görbagör oldu. Paşinyan da hayır statü alalım tarzında ya da Rus Ermeni halkı da böyle bir şeyin içerisinde olacak. Şimdi bu sıfır toplamlı oyun. Verirsen bir türlü, vermezsen bir türlü. Rusya'nın işine gelen bu en sona kalsın. Taraf tutmasın. O nedenle Rusya da bu konuda pek istekli değil. Çünkü ısrar ederse Azerbaycan'ın vermeyeceğini biliyor. O nedenle sorun, madem bu sorun var, bunu çözemiyorsan o zaman ötele. Zaman, tehre sal. Ertele. Öteleme. Türkçe'de buna öteleme diyorlar. Öteliyor süreci. Bizim de işimize geliyor. Çünkü biz normallaşma süreci arttıksa demin dediğim gibi biz Karabağ'ın tamamında hukuku, siyasi, askeri otoritemizi sağlamaya başlayacağız. Başladıktan sonra bizi kimse oradan çıkaramaz. Kendi toprağımız. Kimse çıkaramaz. Doğru bir ilişki sürecini kurursak Rus sur meramlarını da 3-5 seneden sonra belki daha erken de 3-5 sene içerisinde olmasa bile 2-5 sene arzında çıkarabileceğimizi düşünüyorum. Biz iki defa bunu yaptık. 92'de yaptık, 2012'de yaptık. Kabele'de yaptık ve öncesinde de yaptık. Şimdi bunu yaparken mesela 2092'de bunu yaparken maliyet ödedi. Çünkü Ruslar geri çekilirken Ermenilere destek verdiler. Bu toprakların işgal edilmesini sağladılar. Ayrıca o zamanın siyasi iktidarı bunun bedelini iktidardan giderek ödedi. Elçi Bey iktidarı merhum. Ama 2012'de bunu maliyetsiz hallettik. 2012'de Rusların Karabağ şeyden çıkmasını daha minimum maliyette. Muhtemelen bir maliyeti oldu ama doğrudan görülen bir maliyeti olmadı. Muhtemelen onu halletti. Şimdi Rus sur meramlarını bu şekilde muhtemelen önümüzdeki dönemde halletmeye bakacağız. Süre ne kadar uzarsa biz statü sorununu 50 sene daha görüşebiliriz. Kontrol bizde olduktan sonra. 50 sene daha. O 50 sene içerisinde orada yapardığımız nüfus politikalarıyla her zaman halk oylaması istiyorsun. Hadi gel. Halk oylaması yapalım. Orada 70 bin Ermeni olur 50 sene sonra. 300 bin de Azerbaycanlı olur. Kim kazanır? Tabii ki biz kazanacağız. Nüfusta filan şey yapamazlar. Önümüzdeki dönemde. Dolayısıyla bunu zamana yaymamız, muğlakta bırakıp zamana yaymamız bizim açımızdan eğer diğer işlerimizi doğru yaparsak çok faydalı olur. Evet. Başka soru var mı? Ya da yok. Değinmek istediğimiz konu. Çok yoktu. Da yormak istemiyorum. 2 saat oldu. 2 saat oldu bəli. Yoxdur başka bir sualımız ve belə görürəm ki izleyicilerimizin çok hoşuna gəlib. Hələ də yüksək aktivliyi göstərirlər. Yəni izleyici sayında. Normalde bizde aslında bir müddətdən sonra düşmə olurdu. Ama sizde ikisindən qalxma gedib bu vaxta qədər də. Neçədirlər təxminən? Bizdə 50 nəfərdi? 50 nəfər. Aktivliyimiz 50 nəfərdə hazırda. Bunların konkret adam sayını bilmirik. Dedim 50 təbii ki. Oldu. Normalde daha çox baxış bitəndən sonra gəlir, bitir başqa... sonra təzədən şey olunur. Başqa bir sualımız yoxdur və düşünürəm ki bitirmək tamam, olar. Tam sıkıntı deyil. Kaliteli 52. Bəli. Bəli. Mən də əgər heç kimin sualı yoxdursa, sizin də deyəcəyiniz bir şey yoxdursa, mən də diqqətiniz üçün 2 saat çox uzun bir sürə, bu cür yorucu konular konusunda 2 saat bir uzun sürədə vaxt ayırıb izləyən hamıya öz təşəkkürümü bildirirəm. Çox sağ olsunlar, çox sağ olun dəyərli izləyicilər. Sizə də Kias platformuna da bu 2 saatda mənə zaman ayırdığınız üçün, belə bir fürsəti verdiyiniz üçün çox təşəkkür edirəm Rüstəm bəy. Sağ olun. Siz sağ olun. Bəli, bizimlə Nazim Cəfərsoy idi, Qafsamın sədr müavini və yəni Kias platforması olaraq bu mövzunu yəqin ki davam elətdirə bilərik gələcəkdə, artıq bir həftə sonra, 2 həftə sonra ola bilər. Yəni daha yeni xəbərlərimizi aldığımız müddətcə.